Hörmətli kollegalar, yəqin ki siz məni eşidirsiniz. Bugün sizə mamalıq və ginekoloji praktikada biotənzimləyici müalicə haqqında danışacağım. Və praktik təbabətdə ən çox istifadə olunan dərman preparatları, yəni biotənzimləyici preparatlar haqqında sizə məlumat verəcəm. Mən Azərbaycan Tibb Universitetinin 1-ci mamalı ginekologiya kafedrasının doçenti, tibb üzrə fəlsəfə doktoru Axundova Natəvan. Nə üçün mamalıq və ginekoloji praktikada biotənzimləyici terapiyanı öz praktikamda tətbiq etməyə başladım? Məlumdur ki, ənənəvi təbabətdə istifadə olunan dərman preparatlarından müəyyən bir dərman preparatını tətbiq edərkən müəyyən bir çətinliklərlə üzləşirdik. Həm də bu preparatların bir çoxları hamiləlik zamanı əks göstəriş olurdu. Bu baxımdan mən daha zərərsiz hamilə qadınlar üçün, o cümlədən ginekoloji xəstələr üçün daha zərərsiz dərman preparatlarının təyini üçün yollar axtarmaya başladım. Və bu yolların axtarışı gəldi, çarpazlaşdı bioloji tələbat klinikasında və gördüm ki, burada maraqlı bir müalicə üsulları var. Bunlar da dərman preparatlarıdır, lakin orqanizmin deməli hüceyrə səviyyəsində, moleküler, submoleküler səviyyəsində orqanizmə təsir edən preparatlarıdır və bu preparatların əvvəlcə doğrusu da məndə də bir maraq yarandı ki, görəsən bu cür kiçik dozlarda olan preparatlar pasientlərə təsir edəcəkmi? Sonradan məndə böyük bir inam yarandı və bu preparatları öz ailəmə tətbiq etməkdən başladım və gördüm doğrudan da qeyri-adi xroniki xəstəliklərin müalicəsində qeyri-adi nəticələr əldə olunur. Və sonradan mən öz praktikamda, deməli, tibb elmləri doktoru alimlik dərəcəsi almaq üçün dissertasiya işimdə də müəyyən bir hissəni menstrual siklin pozulmalarında və müxtəlif neyroendokrin patologiyalarda bu preparatların, xüsusilə ovarium kompozitum, hormel, serebrum kompozitum gibi preparatların tətbiqinə aid bir fəsil verdim və burada da müqayisəli təhlil apardım və doğrudan da böyük bir maraqlı nəticələr alındı və nəticələr bir daha sübut etdi ki, 578 pasient üzərində bir necə deyim maraqlı bir tədqiqat işi aparıldı və bu tədqiqat işində göründü ki, həqiqətən bu preparatların hətta ənənəvi təbabətdə istifadə olunan dərman preparatları ilə kombinasiyasında da çox gözəl effekt alınır. Hətta yumurtalıqların funksiyasının stimulyasiyasında, yəni ovulyasiyanın induksiyasında da bu preparatların müştərək təyini çox gözəl effekt verir. Deməli, özür istəyirəm. Kompletmədi slayt. Biotənzimləyici terapiyada istifadə olunan preparatlar embriyotoksik və teratogen effektlərin olmaması ilə seçilir. Bu preparatlar hamiləliyin birinci trimestrindən etibarən istifadə oluna bilər. Hamımız bilirik ki, hamiləlik ilk trimestrində orqanogenez prosesi gedir, embriyonun orqanogenez prosesi gedir və burada hər hansı preparatın təyini təhlükəli ola bilər. Bu baxımdan biotənzimləyici terapiyada istifadə olunan preparatlar öz embriyotoksik effektinin olmaması ilə seçilir. Neyroendokrin immun sistem arasında əlaqəni bərpa edir və bu sistemin normal fəaliyyətini təmin edir. Bu preparatlar digər preparatlarla birlikdə daha yaxşı effekt verə bilir. Biotənzimləyici preparatlar həyat üçün vacib olan üç bucağın hər bir zirvəsinə təsir göstərir. Bu preparatların tərkində orqan komponentləri, minerallar və bitki komponentləri vardır. Bunlar sinir sistemi, immun sistem və endokrin sistem arasında əlaqəni təmin edir. Mən mamalıq və ginekologiyanın maraqlı bir bölümünə müraciət etmək istərdim. Menstrual siklin tənzimi. Menstrual sikl ümumiyyətlə qadın reproduktiv funksiyasının əsas göstəricilərindən biridir. Onun çox mürəkkəb tənzimi vardır. O təkcə hər ay endometrium funksional qatının soyulub tökülməsi ilə müşahidə olunan və siklik təkrarlanan qanaxmalardan ibarət deyil. Onun çox mürəkkəb tənzim mexanizmi vardır. Menstrual sikl 5 səviyyədə tənzim olunur. Beyin qabığı ekstrahipotalamik strukturlar, ikinci səviyyə hipotalamus, üçüncü səviyyə hipofiz, dördüncü səviyyə yumurtalıqlar və beşinci səviyyə
hədəf orqanlarından ibarətdir. Hədəf orqanları cinsi hormonların, yəni steroid hormonlarının dəyişməsinə cavab verən orqanlardır. Bunlara süd vəzi, demək dəri, saç, tük follikulları, toxuma, müxtəlif toxumalar, əzələ və sümük toxuması aid edilir. Bu hormonların hansı balansında olan dəyişikliklər, məsələn, androgenlərin artması, kişi hormonlarının artması, deməli, qadınlarda kosmetik qüsurlar verməklə yanaşı, yəni androgendən asılı dermopatiya alamətləri, saçın alın təpə nahiyəsinə tökülməsi, yağlı sebareya, hirsutizm, yəni kişi tipli tüklənmə verməklə yanaşı, həmçinin ovulyator prosesləri pozur, yumurtalıqların follikul yaratma qabiliyyətini pozur və sonsuzluğa kimi gətirib çıxarda bilər. Bu sistem arasında hər hansı bir əlaqənin pozulması, istər hipotalamus, istər hipofiz səviyyəsində, istər yumurtalıqların funksiyasının pozulması səviyyəsində olan problemlər, üzü patologiyalar, o cümlədən funksional patologiyalar, menstrual siklin bu və digər dərəcədə pozulmasına, azalmasından tutmuş, hətta 6 ay və daha artıq müddətdə kəsilməsinə kimi gətirib çıxarda bilər. Xroniki stres, o cümlədən kəskin stres bu pozulmaların əsasında durur. Belə ki, müxtəlif sahələrə təsir göstərməklə stres menstrual sikli pozur. Belə ki, stres hipotalamusda kortikoliberin sintezinin artmasına, bu da hipofizdə adrenokortikotropun artmasına, bu da kortizolun böyrək üstü vəzi qabığında kortizolun artmasına səbəb olur ki, bu hormonların artışı gonadotropin releasing hormonu hipotalamusda tormozlanmasına, o da hipofizdə follikul stimul edici hormon və luteinləşdirici hormonun tormozlanmasına gətirib çıxarır. Bundan əlavə daima təsir edən stres beyin qabığında endorfin sintezinə təsir göstərək endorfinlərin artmasına, o da prolaktinin artmasına, ikinci bir yolla qonadotropin releasing hormonun tormozlanmasına gətirib çıxarır. Göründüyü kimi stres, ətrafda stres təkcə sinir sistemi ilə bağlıdır, ətrafda olan hər bir şey stresdir və bu da menstrual siklinin nəhayət funksiyasına amenoreyaya kimi gətirib çıxarda bilər. Ginekoloji praktikada ən çox istifadə edilən preparatları siyahıdə görürsünüz. Mən bu preparatları öz praktikamda çox istifadə edirəm. Menstrual siklin pozulmalarında bu preparatlar içərisində Hormel, Mulimen, Ovarium Compositum kimi preparatları daha çox istifadə edirəm. Görünən bu tabloda görünən Renel və ginekohil preparatları isə birazdan qeyd edəcəm. Qadın cinsiyyət orqanlarının iltihabı xəstəliklərində və məsələn Renel preparatını hipertenziv vəziyyətlərdə, hamiləyə zaman hipertenziv vəziyyətlərdə daha geniş istifadə edirəm. Hormel preparatı neyroendokrin sistemin hər bir sahəsinə təsir göstərir. Hipotalama, hipofizar, qalxana bənzər vəzi, böyrək üstü vəzin qabığı yumurtalıqlara təsir göstərir. Onlar arasında əlaqəni normallaşdırır. İstənilən mənşəli endokrin patologiyalarda bu preparatı, məsələn, bu fonda yaranan menstrual siklin pozulmalarında müvəffəqiyyətlə tətbiq etmək olar. Bu preparatı mən öz praktikamda Ovarium Compositum preparatı ilə mərkəzi mənşəli menstrual siklin pozulması arasında isə placenta kompozitum və cerebrum kompozitum preparatları ilə kombinasiya şəklində təyin edə bilərəm. Bu preparatlarla yanaşı orqan suiz preparatlarından da, yəni sağlam toxuma və orqanların öz preparatı, məsələn, hipofizin, hipotalamusun öz preparatlarını da istifadə etmək olar. Hormel preparatı menstrual siklin pozulmalarında, dismenoriya, yəni ağrılı aybaşlarda, amenoreyalarda, sonsuzluqda, klimakterik sindromda, premenstrual sindromda müvəffəqiyyətlə tətbiq edilə bilər. Preparat damcı şəklində 10 damcından gündə 3 dəfə olmaq şərti ilə və ya ampul şəklində 1 ampuladan həftədə 1-3 dəfə olmaqla dəri altına və ya əzələ daxilinə təyin edilə bilər. Qadın cinsiyyət orqanlarının deməli müxtəlif iltihabı, xroniki iltihabı xəstəliklərlə bir yerdə də müştərək şəkildə təyin edilə bilər. Hormel preparatı 3 gündən bir əzələ daxilinə vurmaqla, məsələn, mən öz praktikamda onu ovarium compositumla bir yerdə təyin edirəm. 3 gündən bir olmaq şərti ilə təyin edilə bilər, məsələn, 10-15 inyeksiya və yaxud mən hormel preparatını damcı şəkildə aybaşın 5-ci gündən 26-cı gününə qədər 10 damcıdan gündə 2-3 dəfə təyin edə bilərəm. Bu kontraseptiv deyil, bu hormonal preparat deyil, hormon tənzimləyici preparatdır. Bəzən adının oxşarlığına görə deyirlər bu hormonal preparatdır, bu hormonal preparat deyil.
Deməli, qadın cinsiyyət orqanlarının iltihabı xəstəliklərində bu mən öz praktikamda ginekokil preparatını müvəffəqiyyətlə tətbiq edirəm. Çox vaxt xroniki iltihabı xəstəliklər fonda xüsusilə adneks da, yəni artımlarda, uşaqlıq artımlarında baş verən xroniki iltihabı xəstəliklər fonunda da yumurta axtarma funksiyasının azalması müşahidə oluna bilər. Bu funksional toxumanın azalması ilə əlaqədardır. Çünki xroniki iltihabı xəstəliklər yumurtanın funksional aktiv toxumasının məhvinə gətirib çıxarır. Bu sizə təqdim edilən ginekokil preparatı kombinasiyada hormonla bir yerdə də təyin edilə bilər. Belə bir unikal bir kombinasiya var. Ginekokil, tramel, lifamiazot və hormonal preparatlarını kiçik çanaq orqanlarının iltihabı xəstəliklər müalicəsi eyni zamanda bu xəstəliklər fonunda yaranan dismenoriyalarda, menstrual çıxım pozulmalarında müvəffəqiyyətlə istifadə etmək olar. Ginekokil preparatı çok güzel iltihap aleyhi ağrı kesici preparattır. Kiçik çanak organlarında kan dövranını yaxşılaşdırarak həmin organların funksiyasına müsbət təsir göstərir, həm də ödem əleyhi təsirə malikdir. Ginekokil preparatı nəinki deməli kalpitlərdə, o cümlədən artımların iltihabı xəstəliklərində endometrit, miyometrit, abortdan sonraki fəsadlarda da istifadə oluna bilər. Tək şəkildə monoterapiyada 10 damcıdan gündə 3 dəfə təyin edilə bilər. Maraqlı bir situasiyalar var ki, məsəl üçün xəstələr bizə müraciət edir, kişi çanaq orqanlarında uzun sürən iltihab proseslərdən sonraki vəziyyət və yaxud da xroniki endometritdən sonraki vəziyyət, yəni xroniki endometrit, yəni təkrar-təkrar uşağının selülit qışasının qaşınması, diaqnostik qaşınma da daxildir, abortlar da daxildir, uşaqlıq daxili sinyallar və nazik endometrium olan hallarla bizə müraciət edirlər. Belə hallarda ginekokil preparatını mən kombinasiyada təyin etməyi tövsiyə edirəm. Ginekokil preparatını hətta bir çox xəstələrə təyin edəndə maraqlı bir nəticələr əldə etdik. Tək ginekokil preparatına qəbul edən bəzi menstrual çıxım pozulması olan pasientlərimiz vardı. Onlar nəinki ağrının azalmasını və özlərinin cinsiyyət orqanlarında ifrazatın azalmasını, o cümlədən hətta menstrual siklin müəyyən qədər nizamlanmasını müşahidə etdilər və onlar dedilər sanki məndə ödem aradan götürülüb. Ümumi bir ödem pasientimizdə, məsələn, deyir, hiss elədi ki, ödem məsələn azalıbdır. Bunun ginekokil preparatının hətta ödem əleyhi təsiri ilə əlaqələndirmək olar. Həm də ki, orqanların qidalanması, kiçik çanaq orqanlarının qidalanmasının qan dövranı yaxşılaşdırılması ilə əlaqələndirmək olar. Ginekoloji praktikada, xüsusən neyroendokrin sindromların müalicəsində molibden preparatı çox geniş istifadə olunur. Onun tərkibində RQD xüsusi diqqətlər cəlb edir. Məsələn, Agnus castus bitkisi var, müqəddəs ağac deyirsiniz, deməli RQD deyirsiniz. Bu preparat qomeopatik dozadadır. Bu preparat mastopatiyaların müalicəsində çox unikal təsirə malik olan bir preparat kimi istifadə olunur. Molibden preparatı maraqlı bir xüsusiyyəti var. Məsələn, o da hipofizin D2 dopamin reseptorlarına təsir göstərir. Analoji təsiri kabergalin molekulası da göstərir. Yəni, bu dostinet istifadə olunur, konex dostinet. Bu preparatların da elə bir təsiri vardır. Bu prolaktin sekresiyasını azaldır, həm də eyni zamanda onun aybaşı çıxdığın ikinci fazasını qoruyub saxlayıcı, yəni stabilləşdirici effekti olduğuna görə sanki progesteron sekresiyasını da qoruyub saxlanmış olur. Progesteron özü süd vəzlərində olan hiperplastik proseslərin aradan götürücü xüsusiyyəti var. Ona görə Molimin menstrual siklin ikinci fazasında təyin edilərək həm mastopatiyanın müalicəsində çox unikal təsirinə görə istifadə olunur, həm də deməli prolaktini salıcı effektə malikdir. Düzdür, prolaktinomalar, makro ve mikrodinomalar müalicəsində o kombinasiyada təyin edilə bilər. Məsələn, kabergalin molekulası ilə kombinasiyada təyin edilə bilər. Çünki bizə bu cür yüksək, hədsiz dərəcə yüksək olan prolaktini tək molibdenlə salmağa nail ola bilməyəcəyik biz. Burada kombinasiyada təyin edib müəyyən müddətdən sonra təkcə molibden üzərində dayana bilərik. Bu preparat təkcə süd vəzinin problemlərində təyin olunmur. O cümlədən premenstrual sindromda, deməli monoterapiyada da təyin edilə bilər. Dismenoriyada da müvəffəqiyyətlə təyin edilə bilər. Premenstrual sindromun deməli yaranmasında bir çox alimlər ikinci fazada, menstrual siklin ikinci fazasında
progesteron əsidiyini göstərirlər və estrogenlərin üstünlüyü səbəbindən renin angiotensin aldosteron sistemi aktivləşməsi və natrium və suyun bədəndə ləngiməsi, yəni su intoksikasiyası nəzəriyyəsinə əsas götürürlər. Premenstrual sindromda o menstruasiyanın ikinci fazasına təyin edilərək sanki progesterona bənzər təsir göstərmiş olur. Molimen 10-15 damcı gündə 2 dəfə, yenə də menstruasiyanın ortasından başlayaraq növbəti ay başının başlanğıcına qədər təyin edilə bilər. Hiperprolaktinemiya da hətta menstrual siklin əvvəlindən də təyin edilə bilər. Qadın cinsiyyət orqanlarının tabi xəstəlikləri bütün digər xəstəliklər içərisində ən önəmli yerdə tutur. Demək olar ki, birinci yerdə durur. Düzdür, onun yaranmasına infeksion faktorlar, yəni spesifik və qeyri-spesifik infeksiyalar mühüm rol oynayır. Demək, qadın cinsiyyət orqanlarının iltihabı xəstəliklərinin müalicəsində ənənəvi terapiyada biz əlbəttə kəskin infeksiyalarda antibiotik terapiya tətbiq edirik, antibiotiklara üz tutmuş oluruq. Amma uzun müddət antibiotikların təyini qadın cinsiyyət orqanlarında və düzgün, qeyri-düzgün təyin edilməsi, həssaslığı nəzərə almadan təyin edilməsi prosesin xronikləşməsinə, o cümlədən deməli, uşaqlıq yolunun və cinsiyyət orqanlarının normal bakterial florasında məhv olmasına gətirib çıxarır. Bu da heç də normal bir proses deyil. Bizə bioloji təbabətin sanum terapiya qolu, deməli, penisilin göbələyindən hazırlanan bir notakel, D5 dozada hazırlanan, desimil dozada hazırlanan bir notakel preparatını təqdim edir. Notakel antibiotika bənzər təsir göstərərək kəskin iltihabı proseslərdə istifadə oluna bilər. Məsəl üçün, hamiləliyin birinci trimestrində də müvəffəqiyyətlə istifadə oluna bilər. Şəxsən, mən bir çox hallarda hamiləliyin birinci trimestrində leukocitlərin çox olması, məsəl üçün, sidikdə simptomsuz bakteriuriya hallarında mən natakil preparatını təyin edirəm. Bir tabletkadan 2-3 dəfə olmaqla dil altına təyin olunur. Natakil sidik cinsiyyət sisteminin iltihabı xəstəliklərində, sidik yolların infeksiyasında, yuxarı və aşağı tənəffüs yollarının kəskin iltihabı xəstəliklərində. Məsələn, pasient gəlir ki, hamiləyin əvvəlidir, boğazım ağrıyır, məsələn, temperaturam var, mən onda natakil preparatını təyin edə bilirəm. İrinli iltihabı xəstəliklərdə, istər dərinin irinli iltihabı xəstəliklərində, istər digər orqanların irinli iltihabı xəstəliklərində istifadə oluna bilər. O həm inyeksiya şəklində, həm tabletka damcı şəklində istifadə oluna bilər. Gündə 1-2 dəfə olmaqla 5-10 damcı yeməkdən əvvəl, 1-3 dəfə, deməli, 1 milli, yəni iynə formasında, inyeksion formada həftədə 2 dəfə olmaqla əzərə daxili dəri altı təyin etmək olar. Çox bu preparatların, sanum terapiyada istifadə olunan preparatların da maraqlı bir xüsusiyyəti var. Onlar dəri səthinə sürtməklə də, dirsək bükünə sürtməklə də öz effektini göstərmiş olur və yaxud zədəli sahəyə sürtməklə. Məsəl üçün, 5-10 damcı olmaqla zədələnmiş nahiyə və yaxud dirsək bükünə sürtməklə effekti əldə etmək olar. Yəni, məcbur deyil, dil altına tökülsün və yaxud da iynə şəklində vurulsun və s. Deməli, mamalığın ən yaralı yeri, mən deyərdim, ən aktual bir problem, hələ də öz həllini tam tapmamış bir problemdir. Hamiləlikdə preeklamsiya və eklamsiya, yəni hamiləlikdə hipertenziv vəziyyətlər. Bu hamiləliyin patologiyasıdır. Hamiləliyin ikinci trimestrində, ikinci yarısında, 20 həftədən sonra yaranan bir patologiyadır. Preeklamsiyanın maraqlı bir xüsusiyyəti var ki, hər növbəti hamiləlikdə müəyyən təkrarlanma xüsusiyyətinə malikdir. Burada irsiyyət mühüm rol oynayır. Hətta ailə üzvlərində, yaxın qohumlarında preeklamsiya olubsa, əvvəlki hamiləliklərdə preeklamsiya olubsa, onun təkrarlanma ehtimalı yüksəkdir. Böyrək patologiyası olan pasientlərdə, yəni, məsələn, glomerulonefrit, pielonefrit olan pasientlərdə, xroniki pielonefrit olan pasientlərdə onun hamiləliyin daha erkən dövrlərində, məsələn, başlamalıdır 30-32-34 həftələrdə başlayır, 23 həftədə, 24 həftədə daha erkən başlaması, ağır gedişli olması və müalicəyə tabi olmaması kimi faktlarla biz üzləşirik. Hətta belə bir deyərdim ki, əvvəlki hamiləliyində, 28 həftəlik hamiləlikdə ağır preeklamsiya və HELLP sindrom. HELLP nədir? Uzun sürən preeklamsiyadan sonra yaranan bir patologiyadır. Qaraciyər fermentləri artır, trombositlər azalır, qan hemolizə olunur. O qədər bir ciddi patologiyadır ki, ana ölümün əsasında duran bir patologiyadır. Yəni, orada o qədər güclü bir dəyişiklər gedir ki, qanda hipokoaqulyasiya yaranır və biz pasiyenti itirə bilirik.
Yani bundan pasiyent çıxırsa biz bunu şanslı pasiyent hesab edirik. Demek belə hallar uzun sürən preeklampsiyanın nəticəsi kimi yaranır. Hansı ki, bəziləri deyir ki, böyrəyi xəstə pasiyentin əslində heç böyrəyi xəstə olmaya da bilər. Hamiləyin 20 həftəsindən sonra yaranan başqa bir düz genetik faktorlar böyrək xəstəliklər bunu provokasiya edə bilər. Ama biz bunu yaşlı pasiyentlerde, yaş 35 yaşından yukarı olan pasiyentlerde, ilk doğan kadınlarda, şekerli diyabeti olan pasiyentlerde, kan dövranı problemi olan, autoimmün hastalıkları olan pasiyentlerde daha çok gözlüyoruz. Bu bakımdan ben anamnezi fesatlı olan pasiyentlerime mütləq hamileliğin evvelinden renal preparatını təyin edirəm. Bir tabletkadan 3 dəfə, hətta mən sizə deyərdim hamileliğin axırına kimi təyin edirdim. Bunu həm böyrəklərin drenaj funksiyasını saxlamaq üçün, həm onun iltihabı xəstəlikləri, həm böyrəkləri daim tonusda saxlamaq üçün istifadə edirəm. Renal preparatı sidik çıxarıcı yolların kəskin və kronik iltihabı xəstəlikləri, böyrək daşı xəstəliyi, diabetik nefropatiyanın kompleks müalicəsində, uroloji cərrahi əməliyyatlardan sonra sidik hissəsinin ataniyası və sfinkter çaşınmazlığına kombinasiyada demə hamiləlik zamanı sidikdə zülal olan hallarda əvvəllər bu bizə albuminal adından da gəlirdi. Geniş istifadə edirik. Əllərdə özdə şişkinlik olduqda arterial təzyiqin qalxmasını gözləmək lazım deyil. Yəni artıq o preeklampsiyanın yaranmasını gözləmək lazım deyil. Preeklampsiya yaranmamışdan profilaktik olaraq bu preparatı əvvəlcədən təyin edirəm və hamiləliyin sonuna qədər bu preparatı alıram. Ve inandırım sizi ki, bu pasiyentlerde preeklampsiyanın yaranma tezliği azalır. Mesela bir neçə belə bir evvelki hamiliyette uşaq itirmiş, evvelki hamiliyette ağır preeklampsiya keçirmiş, təsəvvürün ki, 36 haftalık hamiliyette 1 kilogram uşaq doğur. 36 haftalık hamiliyette 1 kilogram uşaq çok ciddi hipertrofiyadır ve belə uşaq çok vaxt ölü doğulur ve doğulsa belə hayatın deməli ilk illerinde hatta kısa kalsa belə çok ciddi problemlerle yüzleşir. Adeten belə hallarda ciddi deməli hipertrofi hallarda dölüm bətn daxili ölümü daha tez-tez rast gəlmir. Normal yerləşmə çəkdim vaxtdan qabaq soyulması daha tez-tez rast gəlir. Bunların qarşısını almaq üçün renal preparatını bir tabletkadan 3 gündə 3 dəfə yeməkdən 30 dəqiqə qabaq və ya da 1 saat sonra kəskin dövrlərdə isə 2 saat müddətində 15 dəqiqədən bir tabletka təyin etmək olar. Bəzən pasiyent deməli həkimlər sual verirlər ki, bu preparatlar kəskin proseslərdə istifadə oluna bilməz. Amma insans edici terapiya var ki, 1 saat ərzində, deməli 2 saat ərzində hər 15 dəqiqədən bir təyin edildikdə də o kəskin tabuk prosesini aradan götürmək effektinə malik olur. Mən bir bayaq ovulyasiyanın induksiyası haqqında danışdım. Deməli, yumurtalıqların fəaliyyətini stimulyasiya etmək üçün mən dedim ki, ovarium kompozitum preparatını, o cümlədən girişdə də izah elədim ki, mən öz praktikamda ovarium kompozitum preparatını yumurtalıqların fəaliyyətini nizamlamaq üçün istifadə edirəm. Bu preparat sağlam yumurtalıq, uşaqlıq borusu və hipofizdən alınan 4 orqan komponenti, 8 bitki komponenti, 3 heyvani komponent, 3 mineral komponentdən ibarətdir. Preparatı sadəcə olaraq hormeyinlə və ya tək 3 gündən bir olmaq şərtilə də təyin edərdik. Amma mən o preparatı öz praktikamda daha gözəl endokrin sonsuzluğun müalicəsində başqa bir sxemlə təyin edirəm. Aybaşın 5, 8, 12, 14-cü günləri və yaxud da ovulyasiyanın induksiyasını daha tezgən başlamaq istəyirəmsə, məsələn, tutaq ki, klamifen stratnans induksiya başlamaq istəyirəm. Baxıram, görürəm, ilkin olaraq folikulların 312 mm altındadır. Və yaxud pasientdə anovulyator sikl təsdiq olunur. Mən aybaşın ikinci günündən də, yəni beşinci gününə qədər, ilk ikinci günündən də başlaya bilərəm klamifen strat. Klamifen strat antiestrogen preparatdır. Onu əlbəttə 50 mg dozda, növbəti sikldə 100 mg, daha növbəti sikldə 150 mg dozda təyin edə bilərəm. Və üçüncü 150 mg dozanın sübut olunub ki, təsir effekti o qədər də olmur. Nəinki ki, əgər 2 tabletkaya cavab vermirsə, 3 tabletkaya demək olar ki, cavab verməyəcək. Bu preparat maraqlı bir xüsusiyyəti var, onun antiestrogen təsiri də var. Ona görə çox vaxt bu preparatı təyin etdə diqqətli olmaq lazımdır. Əgər qadında hipoestrogeniya varsa, bu preparat endometriumu qalınlaşdırmır, əksinə nazildir, uşaqlıq boyunda da
selin miqdarının azalmasına səbəb olur. Ona görə mən bu preparatın təsir effektini artırmaq üçün, daha yaxşı təsir etməyi bilmək üçün, deməli, hətta ola bilər mən qanadotropinlərlə induksiyaya gedim. Qanadotropinlərə qarşı yumurtalıqların reseptorların həssaslığını artırmaq üçün ovarium kompozitum preparatını təyin edirəm. Ola bilər 3, 5, 8, 11, 14-cü gündə təyin edə bilərəm. Ola bilər ki, 5-ci gündən başlayıramsa 5, 8, 12, 14-cü günlərdə kombinasiya şəkildə ovarium kompozitum preparatını təyin edirəm. Əgər endometrium nazikdirsə pasientlərə, bura mukoza və placenta da əlavə edə bilərəm. Onda lap yaxşı effekt verir. Hətta pasientlər özləri deyirlər ki, Natan xanım, mənim heç belə endometrium olmamışdı və bu preparatın təyinindən sonra endometrium, həmişə bu klamifen stratı alıram, amma bu dəfə tam maraqlı, tam fərqli bir nəticə əldə olundu. Bu preparat, deməli, hormonal reseptorların həssaslığını bərpa edir və hormonal terapiyanın effektivliyini artırır. Kompleks terapiya da, deməli, çox gözəl istifadə oluna bilər. Deməli, preparat həm də, demək, belə bir kombinasiyada da sonsuzluğun, endokrin mənşəli sonsuzluğun müalicəsində təyin ola bilər. Hormel S, çıxın 5-ci gündən, 25-ci gündə kimi 10 damcı gündə 2-3 dəfə limfamiyazot, tramil, ginikakil. Var limfamiyazot, tramil, ginikakil 3-ü bir yerdə, qadın cinsiyyət orqanlarının iltihabı proseslərində gözəl istifadə olunur. Hormel hormon tənzimləyici, ovarium kompozitum isə bu göstərilən sxemlə təyin edildikdə, yumurtalıqların fəaliyyətini induks edir və yumurtalıqların qanotropinlərə həssaslığını artırmış olur. Qadın cinsiyyət orqanlarının istənilən xəstəlikdə, mütləq deyil kronik iltihabı xəstəliyi olsun. Bura endometrioz da gedə bilər, bura yumurtalıqların folikulyar kistaları, yəni şişə bənzər törəmələri də gedə bilər. Şişləri yox, hər bir şişləri, şişə bənzər törəmələri də gedə bilər. Metradnex inhaler preparatı geniş istifadə olunur. Metradex inhaler preparatı ginekoloji preparatlarının şahı hesab olunur və xüsusilə kronik iltihabı xəstəliklərdə o əvəz olunmaz bir preparat kimi. Hətta bəzən mən onu traumel preparatı ilə kombinasiyada təyin edirəm. Cinsiyyət orqanlarının kəskin iltihabı xəstəliklərində Metradnex, Traumel, Belladonna, Vernace, Compazum 4-ünü vena daxilinə də infuziya edə bilirəm. Nəzərə çarpan ödem əleyhi təsiri var, iltihab əleyhi. Hətta içərisində, deməli, ignasiya olduğuna görə sedativ antidepresiv xüsusiyyəti var. Pasient bu preparatı təyin edəndə deyir, elə bil ki, sakitləşdim. Əvvəl çox agresiv idim. Çünki ağrı elə bir şeydir ki, sinir sistemi tükəndirir və xəstəni bəzən depressiya sala bilir. Adnexit, yəni qadın cinsiyyət orqanlarının artımlarında iltihabı proses, endometrium iltihabı proseslərində yumurtalığın sisləri deyək də, yumurtalığın şişə bənzər törəmələri, yəni bunlara folikulyar kistalar, sarkisim kistaları da kistalara aiddir. Situasiyadan asılı olaraq hər gündə təyin edə bilərəm. Xroniki iltihabı xəstəlikdə həftə 2-3 dəfə təyin edə bilərəm. İstər Metradnex inhalerdən traumeli kombinasiya şəklində də istifadə edə bilərəm. Yaxşı, bu xroniki iltihabı xəstəliklərinin müalicəsində o cümlədən qadın cinsiyyət orqanlarının başqa xəstəliklərin miyomadır, sonra bu endometrioz xəstəliyidir. Bu xəstəliklərin müalicəsində Metradnex-i təyin etdim və orada olan dəyişikləri nə ilə aradan götürə bilərəm. Nigersan preparatı bərk strukturların aradan götürülməsində bitişmə proseslərinin müalicəsində unikal preparat kimi təyin edilə bilər. O, məsələn, fibroz kistoz mastopatiya, kiçik çanaq orqanlarında bitişmə xəstəlikləri, miyomada, deməli, geniş istifadə olunan vərəm və vərəmə bənzər xəstəliklər. Nigersan preparatı Aspergillus nigerdən alınan bir preparatdır. Orogenital traktın xəstəlikləri polikistoz da daxil olmaq, yumurtalıqlar sindromu da daxil olmaqsa, müxtəlif lokalizasiyalı vərəm xəstəlikləri və vərəmə bənzər xəstəliklərdə və digər orqanların xəstəliklərində, məsələn, qalxana bənzər fəzin problemlərində, papillomalarda istifadə oluna bilər. Nigersan şam şəklində də istifadə olunur. Maz, deməli, inyeksa şəklində də istifadə olunur, damcı şəklində də. Yenə təsir effekti haqqında üstlər üzərində dayanmaq istəmirəm. Bir də bunu vurmaq istərdim ki, Nigersan preparatının təsir effektini artıran bir preparat var, Citrakil. Ümumiyyətlə, sanın terapiyada maraqlı bir müalicə üsulu var. Orqanizm pH-ını sabit saxlamaq. pH-ını sabit saxlamaq, yəni onu zəif qələbi mühitdə saxlamaq, zəif qələbi mühitdə mikroorqanizmlərin çoxalmasının qarşısı alır. Əksinə, atsidoz mühitində mikroorqanizmin, deməli,
artması, çoxalması, prosesin progressivləşməsi ehtimalı və digər progressiv vikariyasiya olmaq, yəni daha pis mərhələyə keçmək şansı yüksəkdir. Preparat 5-10 damcı gündə bir dəfə həp formasında bir üç dəfə, inyeksiya formasında həftədə iki dəfə olmaq şərtilə təyin edilə bilər. Dirsək köksünə və yaxud da zədələnmiş nahiyəyə 5-10 damcı gündə bir dəfə olmaq şərtilə şam, mən şam şəklində daha çox istifadə edirəm. Bir şam yatmazdan əvvəl düz bağırsağa təyin edilir, xüsusilə kiçik çanaq orqanlarının kroniki iltihabı xəstəliklərində. Qadın mamalıqda mən deyərdim, misal qadın cinsiyyət orqanlarının bu endokrin, neyroendokrin patologiyalı sonsuzluq mənə çox müraciət edir. Mən özüm endokrinolog, ginekoloqam. Bir də mənə çox müraciət edir problemli hamiləliklər. Yəni, əvvəlki hamiləliklərdə dölüm bətn daxili inkişaf ləngiməsi olan, dölüm bətn daxili ölümü olan, inkişafdan qalmış hamilələrikləri olan, yəni pasientlər belə çox müraciət edirlər. Ümumiyyətlə, son illər belə hesab edirlər ki, bu hamiləlik zamanı bu təzyiq problemidir, cift çatışmazlığı problemi bu ciftin qeyri-normal invaziyası ilə əlaqədardır. Yəni son əvvəllər mövcud olan böyrək nəzəriyyəsi, başqa nəzəriyyə, immun nəzəriyyə bunlar artıq öz əhəmiyyətini itirir və trofoblastın qeyri-normal invaziyasını əsas tuturlar və hətta görürsünüz bəzi yerlərdə həkimlər hamiləliyin ikinci trimestrdən sonra plasentar growth faktoru PLGF onu təyin edirlər ki, görüm bu plasentanın funksiyası necədir. Amma mən plasentanın özündən alınan bir preparatları bu praktikada geniş tətbiq etməyi üstün tuturam. Yəni düzdür, biz qan durulucular, antikoagulant, antiagregatlar təyin edirik. Mən bir şeyi xüsusilə vurğulamaq istərim ki, ciftin iki plasentasiya dövrü var. Biri 8 həftə, biri 16 həftədə. Ona qədər nə etdin etdin, ondan sonra edilən müalicə müdaxilələr heç bir əhəmiyyət daşımır. Xüsusilə 16 həftədən sonra təyin olunan müalicələr, antiagreqantlar, antikoagulantlar heç bir əhəmiyyət daşımır və verilən müalicələr effektsiz olur. Biz hamiləliyin 12-ci həftəsində hətta birinci hamiləlikdə belə mütləq bir Doppler müayinə edirik və uterin damarlarda axın sürətlərini PA indeksini dəyərləndiririk. O PA indeksinin yüksək olduğu hallarda, xüsusilə prosesin iki tərəfli olduğu hallarda mütləq biz qan durulucu preparatlar təyin etməli oluruq, kiçik dozalarda olsa da. 16 həftədən sonra edilən müdaxilələrin əhəmiyyətsiz olduğunu nəzərə alırıq və bu baxımdan müalicənin daha erkən başlamasını üstün tuturuq. Belə ki, belə hesab edirik ki, əgər iki tərəfli diferentiyel oymalar varsa, hamiləliyin 20 həftəsindən sonra dönüm bətn daxili inkişaf ləngiməsi riski 80%-dir. Biz bu preparatları vaxtında təyin etməklə bu prosesi nəzərə çarpacaq dərəcədə azaldıb 5%-ə qədər azalda bilərik. Düzdür, qaçılmaz hallar da var. Ancaq bu müalicədə mən ciftdən alınan preparatlarda üstün tuturam. Məsəl üçün plasentanı koenzim kompozitumuna bir yerdə təyin edirəm. Çox gözəl effekt verir. Sonra son vaxtlar xrizosan preparatını, əvvəl xrizakor adından gəlirdi bu preparatı. Bu plasentadan alınan D5 dozu olan preparatdır. Bu preparatı plasentar çatışmazlıqlarda 1 qramdan olmaq şərti 2 mililitrdir. 1 mililitrdən olmaq şərti ilə təyin edirəm gün aşırı olmaqla plasentar çatışmazlıqda 2 qrama qədər qaldırıb 10 gündə təyin edə bilərəm. Bundan əlavə plasentanın koenzimi də ayrıca məsələn təyin edib bunun arxasından xrizosanı verə bilərəm. Xrizosan nəinki plasentar çatışmazlıqda, o cümlədən qadın və kişi sonsuzluğunda deməli bu xayaların və yumurtaqların funksiyasının çatışmazlıqlarında, abortdan sonraki ağırlaşmalarda, immun intoksikasiyalarında, deməli frigidlik, impotensiya, menopauzda, andropauzda, hətta ümumiyyətlə başqa bir hallarda mikrosirkulyator pozğunluqlarda mən deyərdim kroniki iltihabı xəstəliklərdən sonra kiçik çanaq orqanlarında mikrosirkulyasiyanı yaxşılaşdırmaq məqsədi ilə də təyin edilə bilər. Xrizosan preparatı çox unikal bir tərkibə malikdir. Tərkibində metabolizm prosesini aktivləşdirən orqan, orqanizm ümumi oksidləşmə prosesinə, hüceyrə tənəffüsünə təsir edən biogen stimulyatorlar vardır. Ümumiyyətlə, plasenta çox zəngin bir tərkibə malikdir.
Bu tərkindən fermentlər, peptidlər, 20 növ vitamin, amin turşuları, tənzimləyici üzvlər, hormonlar vardır. Deməli, adi qaydada həftədə 1-3 dəfə olmaq şərtlə, amma plasentar çaşmazda bir qədər fərqli təyin edirlər. Son illər bu virusların vüsat aldığı bir dövrdə hamilələrdə inandırımsız ki, demək olar ki, hər iki hamilənin birində bu viral infeksiyalar, bakterial infeksiyalar baş alıb gelir. Düzdür, korona testləri negatif çıxsa da, başqa bir virus növləri yayılır və bu hamilələrin, inandırım sizə ki, hamiləliyin xüsusilə son aylarında yoluxan hamilələrdən doğulan uşaqların çox vaxt reanimasiya qulluğu tələb etməsinə gətirib çıxara bilər. Bu yaxınlarda da bizim bir pasiyent vardı, 36-cı həftəsində, deməli 3 həftə davam edən bir ağır bir infeksiya oldu bu pasiyentdə. İnfeksiyanı istə müalicə elədi, hətta biz bizim bu elin preparatlarıyla, antiqımın taksik preparatlarla da müalicə etdik. Bu preparatlardan daha, dedi, sonra dedi, gözümü daha yaxşı hiss edirəm. Və biz prosesin müalicənin əvvəlində bu pasiyentə Engistol preparatını təyin etdik. Engistol çox unikal virus əleyhi preparatdır. O qranilocitlərin fagositar aktivliyini 33,5%-ə qədər artırır. Çox güclü bir göstəricidir bu göstərici. Kəskin virus infeksiyalarında, Stafilokokkusda, herpesdə geniş istifadə olunur. Bu preparatı mən Gripel preparatı ilə kombinasiyada təyin edirəm. Deməli, preparatı belə bir sxemlə təyin edə bilərəm. Bir tabletka gündə 3 dəfə 3 həftə, bir tabletka gündə 2 dəfə 2 həftə, bir tabletka gündə 1 dəfə 1 həftə olmaq şərti ilə. Antitirlər yüksək olduğu hallarda isə Engistol inyeksiya şəklində də hətta travma ilə bir yerdə təyin edə bilərəm. Bu preparat xəstəliklərin simptomlarını, infeksiyanın simptomlarını azaldır və sağalma prosesini qısaldır. Həm qısa, həm uzun müddətli terapiya zamanı əlavə təsirləri yoxdur və əks göstərişləri də yoxdur. Həm profilaktika məqsədlə, həm xəstəyi baş qaldırdığı hallarda istifadə edilə bilər. Hamiləlik dövründə də, laktasiya dövründə də istifadə oluna bilər. Eyni zamanda virus əleyhi preparatlardan Gripel preparatı da geniş istifadə olunur. Hamilələrə də istifadə edə bilərsiniz. Grip, paragrip, adenovirus infeksiyası, o cümlədə herpesdə qızdırma ilə gedən, intoksikasiya ilə gedən xəstəliklərdə, yuxarı tənəffüs yolları iltihabı xəstəliklərində istifadə oluna bilər. Uşaqlara da istifadə oluna bilər yeni doğulma vaxtından etibarən. 40 ildən artıq istifadə olunur və əlavə təsirləri yoxdur. 0 yaşdan 3 yaşa qədər uşaqlarda yarım tabletka gündə 3 dəfə əzib suya qatıb da tey vermək olar. 3 yaşdan yuxarı olan insanlara isə bir tabletka gündə 3 dəfə olmaq şərti ilə təyin edilə bilər. İltihabı xəstəlik, yuxarı tənəffüs yolları iltihabı xəstəliklərində, məsələn, Forbum kompozitum preparatı geniş istifadə olunur. Rinitlərdə virus mənşəli, bakteriya mənşəli, allergik mənşəli, hiperplastik, atrofik, məsələn, yevstahiyyətdə, orta qulağın seroz iltihabı proseslərində geniş istifadə olunur. Buruna püskürmə ilə istifadə olunur. Burun və burun ətrafı cibrənin seyrik şalanın qurulmasının qarşısını alır. Mübadilə prosesləri normallaşdırır, burun tənəffüsünü yaxşılaşdırır. Tərkibində həmçinin damar daraldıcı komponentlər yoxdur, yəni əlavə təsirləri yoxdur bunun. Preparat uzun müddət istifadə oluna bilər. Uşaqlarda, o cümlədən yaşlılarda, hamilələrdə geniş istifadə oluna bilər. Preparat 6 yaşa qədər bir doza gündə 3-4 dəfə, 6 yaşdan yuxarı 1-2 doza gündə 3-4 dəfə, yəni püskürmə. Kəskin vəziyyətlərdə isə 5-6 dəfə istifadə oluna bilər. Yuxarı tənəffüs yollarının, deməli, oral yolla istifadə olunan preparatı, yəni problemlərində Vincel preparatı istifadə olunur. Bu, boğaz ağrılarında, anginada, kəskin respirator xəstəliklərdə, zökəmdə, quru öskürəkdə, disfoniyada, səsin dəyişilməsi, məsələn, yuxarı tənəffüs yollarının tabi xəstəliklərində, bütrexalarda disfoniya yaranır, səsin kobudlaşması olur, bu halda da geniş istifadə olunur. Ağız boşluğunun seyrik şalan iltihabında, irini yaralarda, diş ətin qanamalarında istifadə oluna bilər. Sprey şəklindədir. Təsir spektri genişdir. Digər komponentli preparatlarla kombinasiya şəklində istifadə oluna bilər. Hamiləlik zamanı şəkərli diabetli xəstələrdə istifadə oluna bilər. Süni aromatizatorlar və rəngləyicilər tərkibində yoxdur. 1-3 dəfə olmaq şərti ilə bir püskürmə. Kəskin hallarda 30-60 dəqiqədən bir püskürmə gün ərinə 12 dəfədən çox olmamaqla istifadə oluna bilər. Ginekoloji praktikada bu ağrılar ki olur, vaxtdan qabaq doğuş təhlükəsi, o cümlədə doğuş zamanı ağrısızlaşdırma,
kroniki iltihabı xəstəliklərinin kəskinləşməsi zamanı, o cümlədən kiçik çanaq orqanlarının iltihabı xəstəlikləri, endometrioz, aybaşı zamanı ki ağrılar olur. O halda perrektum, düz bağırsağa, o cümlədən peroral tabletka şəklində de, məsələn, spaskopiya preparatını geniş istifadə etmiyorlar. Bu təkcə ginekoloji praktikada deyil, o cümlədən bağırsaqlarda o spastik kolitlərdə, ödüyolan spazmı, əzələ spazmı, o hallarda da istifadə olunur. Mən ginekoloji praktikada onu şam şəklində daha çox istifadə edirəm. Baş ağrılarında spigelon spaskopiya ilə bir yerdə geniş istifadə edirəm. Yəni zərərsiz bir preparatdır. Bu preparatı doğuş sancıların zamanı, məsələn, doğuşu ağırlaşdırmaq məqsədilə hər yarım saatdan bir də düz bağırsağa istifadə edə bilərik. Amma doğuşun birinci fazasının deməli latent dövründə, yəni 4 santimetrə qədər uşaqlıq boyun açılışına qədər və doğuşa 2 saat qalmış istifadə etmirik. Bu təkcə spaskopiyə ilə aid deyil, o cümlədən digər ağrı kəsicilərə də aiddir. Yəni bu dövrdə ağrını aradan götürmək lazım deyil. Yəni bu doğuş prosesinin uzanmasına gətirib çıxarda bilər. Hamiləlik zamanı mən onu düz bağırsağa 3-4 dəfə istifadə edə bilərəm. Ağrılar güclü olduqda hətta yarım saatdən bir də istifadə edə bilərəm. Hətta bəzən bir neçə hal oldu ki bizdə betadrenomimetiklarla biz doğuş sancısını aradan götürə bilmədik. Nə qədər infuziya etdik, məsələn, topolitik terapiya təyin etdik, effekt alınmadı. Məsələn, spaskopiya ilə o prosesi, o ağrını aradan götürə bildik və qadın hamiləliyi başa kimi çatdırdı. Ginekoloji, ümumiyyətlə bu antigomotoksik preparatların marşalı mı deyək, ən öndə gedən preparatı, Traumil preparatıdır. Traumilin çox müxtəlif təsir effekti vardır. İltihab əleyhi, ödem əleyhi, hemoragiya əleyhi, regenerasiya edici, ağrı kəsici effektləri vardır. Bu preparat mamalıq və ginekologiyada, pediatriyada geniş istifadə olunur. Preparat həm də maz şəklində də geniş istifadə olunur. Bu preparat iltihabı aradan götürmək üçün istər monoterapiyada, istər kombinasiya bu şəkildə, digər preparatlarla kombinasiya şəklində təyin edilə bilər. Preparat tablet halında bir tablet qədər gündə 3 dəfə, yeməkdən 30 dəqiqə qabaq və 30 dəqiqə sonra 7 günə qədər təyin edilə bilər. Məsəl üçün, nəzərə çarpan zədələnmələrdə, kisriyyə kəsiyində, düzdür ki, burada kombinasiyada veririk biz bunu, çünki müəyyən protokollar var. Traumil S, injeksiya şəklində də, istər tabletka şəklində istifadə olunur. Bəzən pasientlərimiz var ki, məsələn, bir neçə pasientim var ki, onlar uzun müddət antigomotoksik terapiya alırlar. O pasientlər antibiyotika tam reaksiya verən, geniş spektrdə olan antibiyotika hamısına reaksiya verən pasientlərdir. Bu pasientlərə biz məsəl üçün vaxt olub ki, məsələn, bu preparatları, hansı ki antigomotoksik preparatları təyin etmişik. Çünki allergiya verib, yəni bu pasientin biz bu kəsər kəsiyinlər və yaxud da doğuşdan sonraki dövrünü idarə etmək üçün bu preparatları təyin edə bilmişik. Preparat septik xəstəliklər fonunda yüksək risk qrupuna aid olan və olmayan pasientlərə təyin edilə bilər. Bu pasientlərə kombinasiya şəklində təyin edilə bilər. Yenə də dozalanması eynidir. Bir tabletdən 3 dəfə inyeksiya formasında oldu. Deməli, hər gündə təyin edilə bilər. Gündə 2 dəfə də təyin edilə bilər. Baxış situasiyasından asılı olaraq təyin edilə bilər. Yeni doğmuşlara hətta onun mazını, məsələn, kefalohematomalarda təyin etmək olar. Bu, başda olan o kefalohematoma yaxşı sorulmasına təsir edə bilər. Diqqətinizə görə çox sağ olun. Səbirlə mənə diqqətlə qulaq astığınıza görə sizə minnətdarlığımı bildirirəm. İndi nə suallarınız var? Suallarınıza cavab verin. Bir de akşamınız xeyir. Nataman Hanım. Bəli, buyurun. Buyurun. Yani birinci sual belədir. Deməli, 20 yaş qızda LH yüksəkdir, dismenoreya. Nə olunmalıdır? LH yüksəkdir dismenoreya. Bəli. Hidin bizden ne istiyor? Muayene taktikası. Bəli. Ümumiyyətlə, LH-ın yüksək olması nə deməkdir? Dismenoreya ilə o ümumiyyətlə ayrı-ayrı bir nazoloji vahidləri göstərir. LH-ın tək yüksək olması, ekran çıxart mənə görsün. Deməli, LH-ın yüksək olması biz nəyi məqsədlə təyin edirik? Dismenoreya da LH-ı yoxlamır ümumiyyətlə. Dismenoreya ağrılı aybaşların olmasıdır. Ağrılı aybaşında
biz hormonları yoxlatdırmırıq. Aybaşı vaxtı-vaxtında olur. Sadəcə olaraq aybaşı zamanı ağrı olur. Onun müalicəsi tamamilə başqa cür gedir. Onu da biz təyin etməliyik. Bu dismenoriya birincili dismenoriyadır, yoxsa ikincili dismenoriyadır? Birincili dismenoriya kimlərdə olur? Cavan qızlar, astenik bədən quruluşu qızlar, ilk aybaşıdan yarım ildən 2 ilə qədər olan müddətdə bu ağrılı aybaşlar əmələ gəlir və bir gündən artıq olmayan aybaşlı ağrılı olur və bu qızlarda ultrasəs müayinədə və ginekoloji müayinədə heç bir orqanik patologiya, iltihabı xəstəlikdən tutmuş, adenomiyozdan tutmuş, heç bir patologiya olmur. Bu tam funksional bir prosesdir. Yəni aybaşın ikinci fazında progesteron çatışmazlığı ilə əlaqələndirilir, prostaglandinlərin çoxluğu ilə əlaqələndirilir və bir də endometriumun funksional qatının qeyri-bərabər tökülməsi, fermentativ tam əriməmə prosesi ilə əlaqələndirilir. Burada LH-da heç bir günahı yoxdur. LH-ın təyin edilməsi isə biz LH, FSH, estradiolları təyin edirik hormonal problemlərdə. LH yüksək ola bilər hiperqonadotrop hipogonadizmdə. LH yuxarı ola bilər polikistoz yumurtalıqlar sindromunda. Ona görə bir hormonun təyinə görə biz diaqnoz qoya bilmirik. Birincisi, yaxşı anamnez toplamalıdır ki, aybaşı pozğunluğu varmı? Aybaşı pozğunluğu ağrılı aybaşı demək deyil. Ağrılı aybaşlarda, yəni dismenoriyalarda biz təyin edirik spaskopril, aybaşı zamanı, aybaşın birinci gündən, üçüncü gününə qədər. Təyin edə bilərik, vibrokol preparatını da təyin edə bilərik. O temperatur üçün istifadə elədiyimiz, amma əslində tam temperatur üçün nəzərdə tutulmur. Metradex tramvil təyin edə bilərik. Yəni bunlar da bir də mulimen, aybaşın ikinci fazasında mulimen təyin edə bilərik. Mulimen bir növ progesterona bənzər təsir xüsusiyyətinə malik olur və aybaşın çıxdığı ikinci fazasını qoruyub saxlayır. Hətta burada hormeni də təyin edə bilərik. Hormeni gördünüz, instruksiyasını yazdık ki, premenstrual sindrom. Nə? Amma LH-ın yuxarı olmağı tamam başqa bir şeydir. Təyin etməliyik ki, burada yumurtanın funksiyası necədir? Yəni hiperqonadotrop hipogonadizmdir. Hiperqonadotrop hipogonadizmdə estradiol aşağı olur, LH, FSH çox olur. Onun müalicəsi tamamilə fərqlidir. Burada əvəzedici hormonal terapiya da gedə bilərik. Məsələn, qanadların diskineziyası varmı? Məsələn, qanadların diskineziyasına biz mütləq əvəzedici hormonal terapiya gedirik və orada bir bərabər kombinasiyada ovariumda təyin edə bilərik, cerebrumda təyin edə bilərik və s. Situasiyanı dəyərləndirmək lazımdır. LH-ın çox olub, FSH-ın aşağı olması, yəni LH-FSH nisbətinin 2,5 və daha artıq olması, cinsi hormon bağlayıcı qlobulin azalması, insulin rezistenti bu polikistoz yumurtalıqlar sindromundadır. Burada ovariumdan hormeyli təyin etmək olar. Hormeyl 5-ci gündən 26-cı gündə kimi ovariumda aybaşının 3 gündən bir əzərə daxilində olmaq şərtilə. Yenə də bizə akademik təbabət köməyimizə gəlir. Yəni, diferensial yanaşmada mütləq akademik təbabətə söykənmək lazımdır. Yəni, düzgün diaqnoz qoymaq lazımdır. Bizə bioloji təbabət düzgün diaqnoz qoymağa sövq edir, sonra müalicə taktikası həmişə belədir. Yoxsa bizim müalicəmiz effekt verməz. Məsələn, mən maraqlı bir hadisə ilə rastlaşdım. Qanadların diskineziyasından bir patient idi. Buna eşidib ki, məsələn, həkim eşidib ki, bu antiqomotoksik terapiya çox gözəl terapiyadır. Əlbəttə, mən onu təsdiqləyirəm. Amma belə bir patientə, yumurtaqların agineziyasından, diskineziyasından bir patientə hormeyl təyin etmək heç bir effekt verməyəcək. Orada ikinci cinsi alamətlər yoxdur və birinci amenoriya var. Burada nə eləmək lazımdır? Əvəzedici hormona da orqanizmin hormonu yoxdur. Yumurtalığın sintez elədiyi hormon yoxdur. Onun əvəzini vermək, sonra isə onu dəstəkləmək lazımdır bizim o antiqomotoksik preparatla. İkinci sualı verin. Leyla xanım. Ay, Leyla xanım. Bəli, bəli, Mütəmin xanım. Sualınızı verin. Yəqin razı qaldı da bizim həkim. Yəqin, bəli. Natəman xanım, ikinci sual elədi. Mulimin preparatı kişilərdə hipofiz vəzin adenomasında hiperprolaktinemiya zamanı vermək olar? Mulimin preparatı prolaktinin salıcı, dopaminergik preparat olsa da prolaktinin çox kəskin artışlarında, məsəl üçün, 5000, 3000, 7000 olan göstəricilərdə bir qədər güclü effekt vermir də. Onu kombinasiyada vermək olar. Məsələn, biz kabergalini təyin edirik. Kabergalin uzun müddət, hətta belə bir ədəbiyyatda məlumatları var ki, protokollarda. Mikroadenomalarda kabergalin 12 aydan az olmayaraq, makroadenomalarda 24 aydan az olmayaraq təyin olunur, yəni uzun müddət. Amma bir şey nəzərə alın ki, o preparatı təyin edildi, ağciyərin vəziyyətinə, bir də ürəkdə trikospidal qapaqların vəziyyətini nəzərə alın ki, orada tez-tez fibroz verməsin. Amma yanaşı olaraq mulimin preparatını da təyin etmək olar.
Çok Ama sağ olun. bunu bile daha çok kadınlara təyin etmek lazımdı, Aha. kişilere. Bəli, çox sağ olun Natəvan xanım. Natəvan xanım, belə sual gəlib. Ovarium kompozitum, ovario ektomiya edilmiş xəstələrdə estrogen çatmamazlığını əvəz edir. Yumurtalığı xaric edilmiş şəxslərdə ovariumlu müalicə bütün ömrü boyu aparıla bilər. İlk kursu necə olmalıdır? Ümumiyyətlə orqan götürülmüş, məsələn bu preparatlar orqanın rezerv imkanlarını açır. Orqan varsa, Bəli. orqan yoxdursa onun rezerv imkanlarını necə aça bilər? Olmayan şeyin rezerv imkanını necə aça bilər? Orada biz bu preparatı tərkibində görürsünüz mü? Mineral, bitki, təkcə yumurtalıq deyil axı, hipofiz var, hipotalamus var, digər orqan komponentləri də olduğuna görə. Bu preparatı, ovarium kompozitumu biz kombinasiyada əvəz edici hormonal terapiyaya yanaşı ona onunla biri deyil, müştərək təyin edə bilərik. Amma orqanın özü ümumiyyətlə yoxdursa, onun preparatı mütləq yanında təyin edilməlidir. Məsələn, son illər Bəli. mütləq deyil, məsələn, Türkiyə biz estrogen təyin etmək istəyirik. Sintetik estrogenlər deyil, təbii estrogenlər, estradiol valiratdır, 17 beta estradioldur. Bu tərkibli preparatları təyin edirik, ovarium kompozitumu. Mən də təyin edirəm, ovarium kompozitumu. Çok yaxşı efekt verir. Bu klimakterik Gorbik deyil. Klimakterik donqarların müalicəsində de ovarium kompozitumun yerli təyini çok güzel efekt verir. Aa, çok sağ olun. Çok maraqlı bir Uzun olmadı. müddət de vermək olar. Preparatı. O bak Bəli. bizim grafitis preparatımız var. Yadınızdadır mı grafitis? Bəli, O bəli, bəli. grafitisdən de kombinasiya da verəndə çok yaxşı efekt verirdi. Hal-hazırda grafitisi yoktu, ancak baxarım, gəlir bəlkə. Tamam, xanım, belə sual gəldi. 10 yaşlı yeni yetmədə ay başı sıxlığı 2 və ya 3 aydan bir olur. Bu 10 yaşında, normadır. 16. 10 yaşında, 16. 16 yaşında, ha, 16. Bu 2-3 normadır ay. ya da müalicə olunmalıdır. Bakır bunun kızın ay başısı neçə yaşından başlayıb? 16 yaşında başlayıb mı, 15 yaşında başlayıb mı, 14 yaşında başlayıb mı, neçə yaşında başlaması çok önemlidir. Neçə yaşda başlayıbsa o yaşdan sonra 2 il müddətindən sonra o Bəli. tam tənzimlənmiş normal olmalıdır. 2 ilə qədər. Əgər digər əlamətlər yoxdursa, hiperandrogeniya əlamətləri yoxdursa, stigma yoxdursa, boyun inkişaf ləngiməsi yoxdursa və s. onda bunun Bəli. normanın bir variantı kimi qəbul etmək lazımdır. Çok sağ olun. Belə sual gəlib. Nigrisanın fibroz kistoz mastopatiyada müalicə kursu və həkim həm də soruşur tam effekt almaq üçün almaq olar. Bəli, çox sağ olun Leyla xanım, təşəkkür edirəm. Həkimə də təşəkkür edirəm maraqlı sual Siz üçün. Deməli, bu fibroz kistoz mastopatiya nə səbəbdən yaranır? Çox vaxt o yananda bir hansısa bir hormonal dəyişiklər gedir. Qalxana bənzər vəzin problemləri, prolaktinin necə olması, bu hormon, deməli menstrual siklin necə olması, yəni hormonal balansın pozulmasına xüsusi fikir vermək lazımdır. O hormonal balansın pozulması tənzimlənməlidir. Burada təkcə Nigersan deyil, o cümlədən Mulimin preparatını da, müxtəlif kremlər var. Tərkibində məsələn Arkyuda olan kremlərdir, sorucu xüsusiyyətə malik olan kremlərdir. Bu kremlərdə çəkməklə, yerli də istifadə etməklə müalicə etmək olar. Nigersan preparatının fasilələrdə də təyin etmək olar. Məsələn 10-20 gün müddətini təyin edib sonra fasilə verib yenə təyin etmək olar. Bu preparat zərərsiz bir preparatdır. Bəli. Yəni onun əlavə təsirləri demək olar ki, yoxdur. Çox sağ olun. Növbəti sual belədir. Yumurtalığın polikistik sindromu zamanı yaranan sonsuzluğu bu preparatla müalicə etmək olar? Yumurtalıqların əslində bax çox maraqlı sualdır. Təşəkkür edirəm. Hər pasientə biz yumurtalığın polikistoz sindromu deyə bilmərik. Yumurtalıqların polikistoz sindromunu təsdiq etmək üçün Rotterdam konsensusunun verdiyi bir kriterilər, meyarlar vardır. Bu meyarlarda qeyd olunur ki, əgər yumurtalıqlarda androgen hormonların artmasının, xüsusən sərbəst testosteronun artmasının klinik və laborator təsdiqi varsa, yəni Bəli. klinik təsdiq nədir? Androgenlərin artmasının saçın tökülməsi, alın təpə nahiyəsində tüklənmə, hirsutizmdə, yağlı sebareya. İkinci, ultrasəs müayinə ilə yumurtalıqların deməli periferiyasında, yəni qabıq maddəsinin altında 10-12 ədəd, 10-12
millimetr diametrində olan deməli antral follikullar varsa, bu çox vaxt yumurta uşaqlığının hipoplaziyasından bir yerdə gedir. Üçüncüsü, menstrual siklin pozulması və sonsuzluq varsa, xroniki anovulyasiya varsa, bu üç əlamətin ikisinin olması yumurtaqların polikistoz sindromunu təsdiq etməyə imkan verir. Burada LH-ın FSH-a nisbəti 2,5-in üstündə olur, sərbəst testosteron yüksək olur, 50% pasiyentlərdə demək, insulin rezistentliyi olur, yəni insulin kompensator hiperinsulinemiya olur və bu da yenə əsas vermir bizə polikistoz diaqnozu təsdiq etməyə. Hətta normal menstruasiyası olub, vaxtı-vaxtı menstruasiya olsun, xroniki anovulyasiya fonunda biz polikistoz yumurtalıqlara rast gəlirik. Polikistoz yumurtalıqlar sindromunda polikistoza səbəb olan digər ikincili xəstəliklər, endokrin xəstəliklər istisna olmalı. Hipotireoz fonunda da ikincili polikistoz əmələ gəlir, hiperprolaktinemiya fonunda da ikincili polikistoz əmələ gəlir. Bax, bunlar istisna olunmalıdır, sonra sən polikistoz diaqnozunu təsdiq edə bilərsən. Yəni, hər gələn insana polikistoz yumurtalıqlar sindromu diaqnozu qoya bilməzsən. Polikistozu son illər polikistozun müalicəsində koklara, tərkibində antiandrogen olan koklara, əgər qadın hamiləlik planlaşdırmırsa, üstünlük verilir. Amma mən öz dissertasiyamdə bu koklardan sonra uzun müddət, demək 4-5-6 ay müddətində hormel, ovarium preparatlarının, indi yanaşı başqa bir patologiya varsa, məsəl üçün, onun da müalicəsini əlavə etməklə preparatların təyinini vermişəm və çox gözəl və effekt alınır. Çox sağ olun, Natavan xanım. Təkcə, məsələn, insulin rezistentliyi biz glukofajla aradan götürmürük. İnsulin rezistentliyi götürmək üçün bizim qəşək mədəaltı vəziyyət təsir göstərən preparatlarımız var. O preparat Mamordika var, Leptandra var, Sizigium var. Bu preparatları da təyin edə bilərik. Əsas da drenajdır. Orqan yorulub. Orqan matriks doludur. Matriksi təmizləmək lazımdır. Çox sağ olun, Natavan xanım. Natavan xanım, növbəti sual belədir. Bu preparatlar hamilələr üçün təyin olunmuş kateqoriyalara daxil edilib? Bu preparatlar düzdür, protokollara təyin, protokollarda qeyd olunmur. Ona qalsa mama ginekologlar, öz protokolu, bizim mama ginekologların protokolu var. O protokolda qəlbəb şümiyyətlə kənara çıxmaq olunur. Amma bəzi hallarda biz kənara çıxmalar edirik. Ona görə ki, protokolda təyin olunan preparatları təyin etməklə heç bir effekt almırıq bəzən. Və inandırım sizi ki, mən öz praktikamda demirəm ki, bu bizim pasiyentlər podopitin krolik deyil. Yəni, sınaq dovşanları, sınaq heyvanları deyil. Amma biz bir çox hallarda üst duruq. Çünki bizdən də qabaq məqalələr var. Məqalələrdə dərc olunur ki, bu preparat istifadə olunur, filan qədər hamilələrə, filan qədər. Yəni, bu yaxşı sambalı jurnallarda çıxan məqalələrdir. Və bu məqalələrə istinad edərək biz də təyin edirik. Ona qalsa, məsələn, mən 2006-cı ildə gestasyon diabetdən Azərbaycanda ilk dəfə müdafiə elədim və gestasyon diabet terminini Azərbaycanda artıq geniş istifadə etməyə başladıq və bizdən sonra da bu yeni-yeni silsilə elmi tədqiqat işləri başladı. O vaxt biz təyin edəndə metformin, glukofajı hamiləyə təyin etmək olmazdı da, yazmırdıq onu, deyirdik ki, konkret olmaz. Amma hal-hazırda o qədər yeni məqalələr var ki, hətta Amerika Diabet Asosiasiyası 2 həftə müddətində glukofajı təyin edir, effekt alınırsa müalicəndə əmələtdirir, yəni effekt alınmırsa, məsələn, insulin terapiyaya keçirlər. Yəni, artıq baxışlar tam fərqlidir. Artıq protokollarda da, bizim protokol 2012-ci, 2011-ci ildə olan protokollardır. Mən güman edirəm ki, gələcəkdə yəni protokollara yeni baxışlar keçiriləcək. Məsələn, Travel özü vidala düşmüş bir preparatdır. Vidal özü bir də farmakoloji dərmanlar qeyd olunan məşhur bir kitabdır. Vidala düşən bir preparatdır. Məsələn, o vaxtı biz əsas gətirdik ki, məsələn, xəstəmiz reaksiya verir dər şey. Protokolun göstərdik ki, məsələn, bu vidala düşmüş bir preparatdır. Yəni, bu preparatı təyin etdik biz pasiyentimizə. Bəli, bəli. Çox sağ olun, Natavan xanım. Çox sağ olun, belə geniş cavab verdiniz. Xroniki karpitlərdə natakil müalicə ildə neçə dəfə olunmalıdır? Mən düşünürəm ki, natakil preparatını kəskin proseslərdə təyin etsək daha yaxşı olar. Amma xroniki proseslərin niyə xroniki karpit yaranır? Uşaqlıq yolunun özünün müdafiə xüsusiyyətləri vardır, bariyer xüsusiyyətləri vardır. Bu bariyerlərdən biri uşaqlıq yolunun özünün mikrobiotasıdır. Mikrobiosonuzudur, mikroekologiyasıdır. Necə deyirsiniz, deyin.
Burada əsas rolu başda şah rolunu oynayır dödərlən çöplərin. Bu dödərlən çöplər uşaqlı yonda glikogeni parçalar, əməlləcə turş mühit yaradır. 3.8, 4.5 pH-lı turş mühit yaradır ki, bu da nəinki patogen, o cümlədən şərti patogen mikroorqanizmə adgeziyasının qarşısını alır. Gəlin baxın. Kroniki kalbit niyə yaranır? Ya biz düzgün müalicə etmirik kəskin kalbitləri vaxtında. O qədər antibakterial müalicə təyin edirik, antibiotik təyin edirik ki, artıq orada mikrobiota adlanan bir şey qalmır. Və uşağın yolunu özü-özlə təmizləmə xüsusiyyəti pozulur. Məsələn, 3 gündən artıq uşağın yolunu yumaq, 3-4 gündən artıq yumaq tövsiyə eləmirəm yuyucu vasitələrlə. Nəyə görə? Çox yuyanda, əksinə, o deyilər titiz qadınlar. Titiz qadınlar daha çox xəstəliyə yol oxurlar. Çünki onlar bir mikrob qoymurlar ki, bir and içməyə bir mikrob qoymurlar ora. Ona görə də bu qadınlar tez-tez yol oxurlar, tez-tez xəstələnirlər. Əksinə, hətta sidiklə müalicə, orina terapiya var. Məsələn, bu o deməkdir ki, insan öz ifrazatlarına müalicə, özünün o ifrazatı özü qoruyucu xüsusiyyətə malikdir. Çox yumaq, çox təmizlənmək mikrobiotanı pozur. Bundan əlavə, son illər düzdür, ekologiyada dəyişiklər baş verməsi ilə qidalanmanın transyağlar və s. bunlar da mikrobiotanı pozur. Mikrobiotan bir də pozulmasın. Həsas səbəbi bağırsağın mikrobiotasında pozulması. Bizim immunoglobulin A sintezi pozulur. Bu düzgün qidalanmamaqdan da irəli gəlir. Bu ki, gecə yuxu rejiminin nizamlanmamasından da irəli gəlir. Məsələn, biz düzgün yatmırıq. Bu melatonin sintezi vaxtında ki, gecə yatmaq lazımdır. Biz kompüterlə oynayırıq, gecə yuxumuz pozulur. Melatonin əvəzində kortizol sekreteri, kortizol da hər şeyi bərbad edir. Kortizolun çoxalması insulin rezistentliyi yaradır. Kortizolun çoxalması bağırsaq keçirgənliyinin artmasına səbəb olur. Hətta şəkərli diabetə kimi gətirib çıxardır. Ona görə biz təkcə uşaqlı yolun mikrobiotasına bərpasına elə-belə, məsələn, antibiotikla müalicə kimi onu tətbiq etməklə bir üstünlük qazanmayacaq. Biz o mikrobiotanı bərpa etməliyik. Biz insanın həyat tərzini dəyişməliyik. Gecə 7 saatdən az, 9 saatdən çox olmamaq şərti ilə immunik gecə yuxusu yatmalıyıq. Sonra düz streslərdən qaçmaq mümkün deyil. Heç olmasa düzgün qidalanmalıyıq ki, bağırsaq mikrobiotasını pozmayaq. Yəni, daha təbii qidalara üstünlük verməliyik. Hədsiz qidalanmamalıyıq. Məsələn, hədsiz qidalanmaq özü də bağırsaqda yüklənməni artır, mikrobiotanı pozur. Sonra hədsiz dərəcədə yuyulmaq, hədsiz dərəcədə uşaqlı yuyulmaq, araşıya yerini təmizləmək bu lazım deyil. Heç kimə lazım deyil. Bizim bioloji təbabətdə sanum terapiyada, o cümlədən bu mikrobioloji terapiyada, məsələn, prosimbiaflorla başlayan, yəqin çox yaşaya bilirsiniz. Bununla başlayan gözəl bir müalicəsiniz var ki, o da xroniki iltihabı xəstəliklərdə unikal təsir göstərir. Və müalicənin, düzdür, uzun müddətli bir müalicədir. Şəxsən mənim bir pasiyentim vardı, həmişə göbələkdən şikayət edir. Göbələk nədir? Göbələk cinsi yolla yoluxan infeksiya deyil, amma cinsi yolla yoluxan infeksiyanın markeridir. Harada maddələr mübadiləsi pozulması var, göbələk axtarır. Hətta son illər bəzi ədəbiyyatlar deyir, harada onkologiya var, göbələk axtarır, harada onkologiya var, trixanos axtarır. Demək, görün, hara gəldik, çıxdıq. Yəni, ona görə də bu mikrobiotanın bərpa olunması çox vacibdir, çox vacibdir. Və hətta bəzən olur ki, məsələn, tutaq ki, reumatoid artritdir və s. Bu xəstəliklərdə biz məcburuq bəzən metotreksat kimi, metipret kimi preparatları təyin edirik. Amma elə seçməliyik ki, onların optimal dozas olsun ki, bunlar bizim o biri tərəfimizi yıxmasın. Yəni, mikrobioloji mühiti pozmasın. Çox sağ olun, Nətəmə xanım. Nətəmə xanım, bir həkim soruşur, mioma da hansı dərmanla müalicə edilir? Mioma əslində, mioma da yenə də endokrin patologiya araşdırılmalıdır. Kimlərdə mioma yaranır? Normal cinsi fəaliyyətdə olmayan, endokrin problemləri olan, yəni digər endokrin patologiyaları araşdırmaq lazımdır. Uşaq doğmayan, deyir ki, mən bir həmişə belə bir ifadə edirəm, vasiyaları doğmayanda miomaları doğursan, qadın doğmalıdır, uşaqlıq doğmaq üçündür. Yəni, mən özümü qoruyum, kontraseptivdən istifadə edeyim, lazım deyil bir uşaq kifayətdir, reproduktiv potensialı gec yaşlara saxlamaq, bütün bunlar hamısı miomanın yaranmasına təkan vermiş olur. Yəni, ona görə də biz həyat tərzimizdə müəyyən dəyişikliklər etməliyik. Bir, hormonal balansını düzəltməliyik. İki, burada düzdür, ovarium hormel preparatları bu hormonal balansı düzəltmək üçün istifadə etmək olar. Sonra bizim nazot preparatlarımız var, mioma nazot preparatımız var. Sonra elə nigersanın özü mioma özündə çox yaxşı təsir göstərir. Sonra kombinasiyada preparatlar ki, vardı, bayaq dedim, ginekakil, limfamiyazot, hormel S,
travmel. Bunların kombinasiyada mən bir qədər uzun müddət təyin edirəm. Birinci etapda limfomiazotla verirəm müalicəni. İkinci etapda isə daha dərin drenaja gedirəm. Qalimkellə müalicəni verirəm. Bunu 2-3 ay müddətində hər həsini təyin edirəm. Çox yaxşı effekt verir. Ən azından miyomaların böyüməsinin qarşısını alır. Aha. Sonra konyum iniyel var idi. Bizim yadınızdadır mı bizim? Bəli, bəli. Miyoma çox hazırlayıcı. Ha, çox yaxşı təsir edir. İndi olmasa miyoma nazodumuz var da, nazoda vermək olar. Bəli. Natana xan, bir həkim soruşur, siz harada qəbul edirsiniz? Mən Tibb Universitetinin tədris cərrahi klinikasının birinci mamalı ginekoloji kafedrasının doçentiyəm, orada işləyirəm. Telefon nömrəm 050-331-3116-dır, qeyd edin. 050-331-3116. Nə vaxt nə sualınız varsa müraciət edə bilərsiniz. Sevə-sevə məmnuniyyətlə cavab verə bilərəm. Çox sağ olun, tamam xan, çox sağ olun. Biyoloji təbabəti sevən bir mütəxəssis kimi. Natan xan, Bartolinit zamanı nə müalicə məsləhət görərdiniz? Nə? Rinit? Bartolinit. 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 Bartolin vəzinin nəyidir? Absesidir mi? Nədir? Bu çox vacibdir. Bartolin vəzinin absesində mütləq o Bartolin vəzinin absesi yarılmalıdır. Yəni, bu kəskin bir prosesdir. Çox vaxt onun əsasında qanariya durur. Yəni, qanakoklar axarları bağlayır. Və o, deməli, retensiyon kistanın içərisində irin toplanır və bu mütləq yarılmalıdır. Ənənəvi müalicə üsulları tətbiq etmək olar, amma bir pis cəhət ondan ibarətdir ki, vaxtında müdaxilə eləməkdə antibakterial müalicə, məsələn, natakel vermək olar, özə insas edici tərəfi, travmel təyin etmək olar, yəni bu preparatları təyin etmək olar. Amma artıq intoksikasiyana müşahidə olunursa, bura qısa müddət olsa da antibiotik təyin etmək lazımdır. Mütləq o irinli proses yarılmalıdır, abses ocağı aradan götürülməlidir. Bu vacibdir. Bəli, çox sağ olun Natan xanım. Natan xanım, növbəti sual belədir. Hashimoto tiroidi olan xəstədə güclü menstruasiya ağrı varsa, hansı preparat məsləhətlidir? Çox-çox özür istəyirəm. Hashimoto xəstəliyində menstruasiyanın ağrı olması, bu biraz menstruasiyanın pozulması olsa deyərdim. Hə, amma menstruasiya ağrı olması... Biraz onlar başqa-başqa vahidlərdir, nazoloji vahidlərdir də. Onlar çox vaxt birgə müşahidə olunur. Birgə müşahidə olunur, deməli, menstrual siklin pozulması, endometrium hiperplastik proses. Çünki Hashimoto çox vaxtı, deməli, hipotiriozla bərabər cərəyan edir və çox vaxt biz tiroid preparatlarla kombinasiya şəkildə verə bilirik. Amma ağrılı aybaşlar demək istəyirsə, ağrılı aybaşlara biz spaskopril, viburkol, metradnex, tramil, ginekakel, yəni bu tipli preparatları təyin edə bilərik. Amma Hashimoto-nun özünün müalicəsi üçünsə, biz tiroidi kompozitum preparatını təyin edə bilərik. Çox gözəl preparatdır, autoimmun tiroiditlər, unikal bir preparatdır. Hətta mənim belə bir məqaləm vardı, bax Almaniyada çıxış eləyəndə. Tiroidi kompozitumla tiroid preparatları kombinasiyada vermişdik. Və 3 qrup var idi. Birinci qrupda sırf entraksin alanlar, ikinci qrupda olan pasiyentlər TRD kompozitum, üçüncü qrupa aid olan pasiyentlər, hər ikisini bir yerdə alan pasiyentlər. Və müəyyən olundu ki, hər ikisini bir yerdə alan pasiyentlərdə belə ənənəvi qəbul olunan entraksinə tələbat azalır və biz o preparatın dozasını azaltmış oluruq. Yəni belə bir unikal bir təsir xüsusiyyəti. Bəli, bəli. Tamam xanım, növbəti sual belədir. Deməli, həkim yazır ki, hipertenziyada, essensial hipertenziyadan əziyyət çəkən hamilələrdə 12 həftədən 36 həftəyə dək antiagregant təyin etmək tövsiyə olunur. İntegrativ təbabətdə antiagregant kimi nə təyin etmək olar? Antiagregant kimi yox, kombinasiyada placenta kompozitum, kainzim kompozitum preparatlarını təyin etmək olar. Sonra esklus kompozitum, yəni esklus preparatını təyin etmək olar. Yəni qan dövranı yaxşılaşdırmaq üçün preparatı sirkula inyel təyin etmək olar. Bu kimi preparatları növbəli şəkildə təyin etmək olar. Çox sağ olun, Natan xan. Biraz da sizdən gedərəm. Buyurun. Sualınız verin. Natan xan, belə növbəti sual belədir. Bir il öncə subtotal tiroid ektomiya olunmuş xəstədə əməliyyətdən sonra hipertiroid başlayıb.
nə məsləhət görərdiniz? Hansı preparatlar? Ümumiyyətlə, subtotal və yaxud total stromektomiya aparılan pasiyentlərdə daima nəzarət olmalıdır. O əvvəlki qədər tiroid hormonları sinteziyə bilir və yaxud ümumiyyətlə sintez eləmir. Bu baxımdan orada əvəz edici qarmonal terapiya təyin etmək vacibdir. Amma qarmonal terapiya yanaşı olaraq bu pasiyentlərə təyin etmək olar. Bizim selen preparatımız var, selenimin yel vermək olar. Bu pasiyentlərdə təyin etmək olar, strumiyel, tiroid kompozitum da kombinasiya şəkildə vermək olar. Ha, çox sağ olun. Bir həkim soruşur, 13 yaşında qızda aybaşı zamanı qanaxma çox olur. Bunun səbəbi nədir və müalicə lazımdır eləmi? Ya da deməli, ümumiyyətlə, menstruasiyanın davamiyyəti 3 gündən 7 günə qədərdir və itirilən qanın miqdarı 60-70 mililitrə qədərdir. Bundan artıq hiperpolimenoriya hesab olunur. Yəni, hipermenorragiya hesab olunur. Ümumiyyətlə, bu qızlarda mütləq bu qanın çox axılını səbəb araşdırılmalıdır. Endometrium vəziyyətini dəyərləndirmək lazımdır. Yumurtalıqlarda funksional kistanın olub olmaması və yumurtalıqlarda hiperestrogeniya yarada biləcək strukturlar araşdırılmalıdır. Yəni ciddi bir detallı bir ultrasəs müayinəsi aparılması mütləq vacibdir. Nə olsun 13 yaşı var. 13 yaşında qızda da endometrium hiperplastik prosesləri, polipi ola bilər. Bu mütləq araşdırılmalıdır. Yox əgər elə bir şey yoxdursa, hormonal S preparatını fasiləsiz rejimdə aybaşı da daxil olmaq şərti ilə təyin etmək olar. Çox sağ olun. Travmiyə də təyin etmək olar. Travmiyə ilə bir yerdə. Deməli, belə sual növbəti. 13 yaşında qız uşağı. 3 aydır aybaşı olur. Yuvenil qanaxma ilə müşayiət olunur. Uzi polikistoz, polikistoz göstərir, diaqnoz qoyur. Amma başqa klinik əlamət yoxdur. Taktiki necə olmalıdır? 13 yaşında qızda yumurtaqların polikistik görünüşü tam təbii olan bir şeydir. 13 yaşında qızda polikistoz diaqnozu qoymaq biraz həkim mama ginekoloq tərəfindən düzgün deyil. Çünki hələ bunun formalaşmamış bir menstruasiya sikli var. Amma 13 yaşında bir qıza disfunksional uşaqlıq qanaxma diaqnozu qoya bilərsiniz. Amma yenə də 13 yaşında qızda da bir üzü patologiyaları istisna eləmək lazımdır. Bir 13 yaşında qız bizə müraciət edəndə biz fikirləşməməliyik ki, mütləq onda funksional problem olmalıdır. Yəni, disfunksional qanaxma olmalıdır. 13 yaşında qızda qranioz hüceyrəvi şiş də ola bilər, yumurtalıqda tek hüceyrəvi şiş də ola bilər. Yəni, hormonal aktiv şiş fonunda endometrium hiperplaziyası baş verə bilər, bu səbəbdən qanama ola bilər. Erkən bu yaşda qanamanın əsas səbəblərindən biri kalqoqramada olan dəyişiklər ola bilər. Hansı faktorun çaşmazlığı? 7-ci faktor mu, 8-ci faktor mu, Willebrand faktor mu, autoimmün trombostopenik purpura da ola bilər. Mütləq biz mama ginekoloqlar buna müraciət etməliyik, yoxlamalıyıq. 13 yaşda qızda bu faktorların müşahidə eləmək üçün bizim Azərbaycanda belə bir şərait var. Dövlət tərəfindən də dəstəklənir bu, yəni hematologiya şöbələrində bu yoxlanılır. Mütləq surətdə biz diferensial bir sorğu suala fikir verməliyik. İlk aybaşının qanaxmaya çevrilməsi bu diferensial diaqnostik əlamətdir ki, laxtalama sistemində problem var. Aha. Üzü patologiya da ola bilər, şiş də ola bilər, bu da istisna olunmalıdır. Yani. Əgər bunlar yoxdursa, biz qanaxmanı saxlamaq üçün birinci hemostaz eləməliyik, ikinci hemostazdan sonra alınan effekti uzun bir saxlamalıyıq. Hemostaza aparırıq biz, deməli, simptomatik hemostatik terapiya ilə effekt vermirsə, qarmonal hemostatik terapiya, o da effekt vermirsə, biz cərrahi hemostaza gedirik, yəni kürataja gedirik. Nə olsun 13 yaşı var, kürataj edə bilərik. Yəni, biz insanın həyatını plas eləməliyik. Bir dənə koagulopatik qanaxmadan başqa yerdə qan hallarda kürataj edə bilərik, müalicə effekt vermirsə. Yəni, bizim preparatlar dəstəkləmək üçün çox əla preparatlardır. Məsələn, tutaq ki, gemostazı əldə elədik. İstər simpsomatik, istər qarmonal gemostazı. Dalıca hormonal pozulmanın növü aşkar eləməlidir. Bəlkə hipotiroz var, bəlkə hipertiroz var. Onu araşdırmaq lazım. Bizim hormon dəstəkləyici, deməli hormon tənzimləyici preparatlarla müalicə apara bilərik. Buyurun. Aha, çox sağ olun Natavan xanım. Növbəti sual belədir. Matriks təmizləmək üçün nə etmək lazımdır? Matriksi təmizləmək üçün bizim yazıda da detoks preparatımız vardı. İçində Nuxpomica, Berber Samakor, Lifobiazot preparatı. İndi bu preparat yoxdur, Qunomatrix var. Qunomatrix 20 damcı gündə 2 dəfə olmaq şərti ilə yeməkdən ya 30 dəqiqə qabaq ya 1 saat sonra istifadə etmək olar. Ümumiyyətlə,
Ümumiyyətlə, ümumi təmizləmək, bədənin ümumi təmizləməsi daha yaxşı olar yaz aylarında aparasın. Amma ümumiyyətlə bir xəstəlik varsa, ciddi bir xroniki xəstəlik varsa və yaxud da hər hansısa bir bədən təmizləyici, müalicədən əvvəl bədən təmizləyici müalicə etmək lazımsa, bunun matriksi istifadə etmiyorlar. Heç o da yoxdursa, sistemin də şəklində, məsələn, fizioloji məhlulun içərisində solidaqa təyin etmək olar, hepar təyin etmək olar, nuksvomika təyin etmək olar və bunlar da matriksi təmizləmək olar. Aha, çok sağ olun. Natama Hanım, hekim soruşu ureoplazma, mikoplazma muayenesi nece elemiyorlar? Ümumiyyətlə, ureoplazma, mikoplazma cinsi yolla yoluxan infeksiya deyil. Onlar bizim özümüzdə yaşayan şərti patogenlər qrupuna aiddir. Əvvəllər bunu cinsi yolla yoluxan infeksiyalar qrupası kimi təqdim edirdilər. Amma əslində cinsi yoluxan infeksiyalar xlamidiyadır, qonoriyadır, sifilisdir, spiddir, yəni gistdir, kontaktiv göz, malignant genital herpesdir. Bunlar cinsi yolla yoluxan infeksiya qrupasına aiddir. Biz mikoplazma, ureoplazmanı adi bizim preparatlarla da müalicə edə bilərik. Yəni Natakel verilir, vermək olar. Onun yanında məsələn immunomodulatorlar təyin etmək olar. Bizim onun yanında ixnatsiya kampanyasını təyin etmək olar. Yəni kombinasiyada baxın necə təyinata baxır. Bundan da yanaşı bəzən mən deməli bu mikrobioloji müalicəni dəstəkləyən müalicədə təyin edirəm. Hətta öz müalicə taktikamda məsələn baxıram alergik fonun olub olmamasına, simbiyo Ben. preparatları təyin edirəm, simbiyolak təyin edə bilərəm. Bunlar bizim müalicəmizə daha yaxşı effekt katır. Aha, çok sağ olun. Tamam, bir de sual geldi. Size hamı teşekkür bildirir. Hamı Sağ diye çok geniş olsunlar. informasiya verdiniz, çok maraqlıdır. Sağ Deməli, bir olsunlar. həkim soruşur ki, iltihablı xəstəliklərdə müalicə üçün yani bu preparatın şamp olması var. Hansı preparatın? Bu Natakelin mi? yok, Hansı? bu yani bioregülatör tababet işlemi. Bioregülatör müalicələr elbette şam formalarda bakır hansı preparatı şam İltihabeli formalarına bakır. işine. Bizim yerli distribütörler ki var, onlar çok yaxşı informasiya verirler. Mesela hekimlere lazımdırsa o həkim öz koordinatlarını qoyar. Bizim yerli distribütörler, hansı ki bizim çox savadlı distribütörlerimiz var, gedib informasiyanı verə bilərlər. Çok Hətta sağ olun. skim şəklində də mən cəzə verirəm, bəzi skimləri həkimlərə təqdim etmək olar. Bəli. Tamam, bir sual geldi. Avario ektamiya olunmuş hastada estrogen təyininde çekinir hasta. Qeyd olunur ki, bu süt vəzin hərçəngi törədə bilər. O doğrudur. Estrogenlerin sintetik estrogenler daha çok süt vəzinin uzun müddət təyin edilməsi sintetik estrogenlerin süt vəzi xərçəngi yarada bilər. Xüsusilə genetik meyilli olan ailələrdə. Mütləq, məsələn, mən öz praktikamda, hətta sonsuzluğu müalicə edərkən belə ki, pasient mənə müraciət edir, mütləq sürətdə süd vəzləri və qalxana bənzər vəziyyətini mütləq sürətdə dəyərləndirirəm. Hətta uşaqlı boyundan bir pap yaxma da götürürəm. Çünki Aha. uşaqlı boyununda axı xərçəng yolu xəstəliklər gözə görünmür. Gözə görürsə onu hamdan qabaq diaqnoz qoymaq olardı da. Yəni onu biz Evet. pap yaxma götürməklə, skrinik müayinələrlə, kolposkopiya ilə aşkar edə bilirik. Mən mütləq bunları edirəm ki, sabah təyin etdiyim preparatlar, estrogenlərdir mi, progesterondur mu, hansısa başqa bir preparatlar, steroid preparatlar bu prosesi bir addım da qabağa ata bilər. Evet. Məsəl üçün, bugün bir pasient mənə müraciət edib, 3 ildə sonsuzluqdan müraciət, müalicə alır, yüzlərlə demək olar ki, yadından çıxıb bütün dərmanlar, kabin olmuş aral kontraseptiv də alıb, hər şey alıb bu qadın, stimulyasiya da alıb. Amma bir dəfə onun süd vəzinin vəziyyətinə baxmıyorlar. Döşündə çox sayılı fibroadenomalar. Hətta mən onu bir mammoloqla da konsultasiya elədim. Nəyə görə? Çünki sabah yazacağım preparatlar, hətta ovulyasiyanın induksiyası üçün təyin etdiyim preparatlar, qadına heç təsir göstərə bilər, hamiləlikdə hətta ola bilər, təzə başlayan bir xərçəng prosesi ola bilər. Mən onu gözdən qaçırdaram. Hamiləlik onu provokasiya edir və qadını bezdirərik. O uşaq ki dünyaya gəldi, anasız oldu. Onun nə əhəmiyyəti var bu qadını dünyaya uşaq gətirməyin? Heç uşaq ən yaxşısı gətirməsin. Ona görə biz bu vəziyyəti dəyərləndirməliyik və onu vaxtında müalicə etməliyik. Estrogenə təyin edəndə mütləq surətdə süd vəzinin vəziyyəti dəyərləndirilməlidir. Mütləq əvvəlcədən dəyərləndirilməlidir.
Bəli, çox sağ olun. Bir həkim soruşur, onkoloji xəstələrə, ginekoloji problemlərdə qomeopatik preparatlar təyin etmək olar? Birinci onkoloji xəstəliyi müalicə etmək lazımdır, ondan sonra baxılır. Yazmışam, yəni o artıq həkim rəy verir ki, tam sağalıb, mən müalicə yazmışam. Hətta bəzi onkoloji milyon hallarda bizim preparatlar var, omeloterapiyada təyin olunan preparatlar. O preparatlar çox gözəl effekt verir. Hətta bir çox xarici ölkələrdə omeloterapiya, yenə də onu müraciət edirsən bizim distributorlara, o müalicə vasitəsi kimi, müalicə preparatı kimi çox gözəl, geniş istifadə olunur. Çox sağ olun. İndi baxaq. Bir həkim kim ki soruşub ki, bu süd kəsib 3 aydır ki, dərmanı qəbul edib. Onu deyir ki, sizin səsiniz kəsildi deyil o suala cavab verəndə. Onu deyir ki, necə kəsmək olar? Muliment təyin etmək olar. O pasiyentə dedim, mən danışdım. O pasiyentə muliment təyin etmək olar. Yəni, prolaktin də çox deyil. Məsələn, təyin etmək olar. Aha. Tak. Aha. Əlavə süd vəzirlərini hansısa dərmanla kiçiltmək olar mı? Yoxsa cərrahi müdaxilə lazımdır? Anatomik artıq şeydir da, yəni bu hiperplaziya deyil, bu xəstəlik deyil ya, bu əlavə süd vəzidə. Əgər o kosmetik kusur verirsə, yəni ondan yaxa qurtulmaq olar. Hazırda o qədər plastik estetik cərrahlarımız var ki, ondan yaxa qurtulmaq olar. Əgər xoşa gəlməz bir effekt verirsə. Nətəmə xanım, bir həkim xayiş edir ki, siz klimakterik döngələrdə yerli istifadə olanan preparatları bir də söyləyərdiniz. Klimakterik dövrdə istifadə etdiyimiz preparatlardan ən çox mən klimatikel preparatın, nevrakil preparatını istifadə edirəm. Lazım gəldi. Tovarium kompozitumu da təyin edirəm. Klimakterik dövrdə sümük kütləsinin azalmasını nəzərə alaraq osteokel preparatını da təyin etmək olar. Sümüklərdə ağrı olduqda hətta ZRT də təyin etmək olar, Tramvel də təyin etmək olar. Klimakterik preparatını necə təyin edirəm? Klimakterik preparatını bir tabletkadan 3 dəfə olmaq şərtilə dil altına təyin edirəm. Bu effekt vermirsə bir tabletkadan 4 dəfəyə, sonra effekt vermirsə bir tabletkadan 5 və 6 tabletkaya qədər qaldırıram. 6 tabletka 2-3 dəfə olmaq şərtilə dil altına qoyur və 2 ay müddətində belə təyin edirəm. Yaxşı effekt aldıqdan sonra artıq yenə geri dönüş edirəm. Gündə bir tabletka çıxarıram. Gündə yox, 5 gündən bir tabletka çıxarıram və optimal sutkalıq dozaya qayıdıram bir tabletka 3 dəfə olmaq şərtilə. Yanaşı olaraq ovarium kompozitum preparatını placenta kompozitum, cerebrum kompozitum preparatında təyin edə bilərəm. Nətəmə xanım, siz əvvəl demişdiniz ki, yerli ovavi təyin edirsiniz. Yerli klimatik yerli təyin olunmur. Mən yerli deməmişəm. Yəqin o başa düşməyibdir. Yerli, bilirsiniz nə demək istəyir xanım, o həkim. Deməli, yerli olaraq klimakterik dövrdə senil kalpit yarana bilər. Bəli, yəni bəli. Atrofik kalpit yarana bilər. Bəs, bəli, onu demək istəyir yəqin onu xanım. Istəyir, atrofik kalpit yarananda, deməli, estrogenlərin miqdarı azaldığına görə uşaq yolun seyirlik şahsında bazal parabazal qat qalırda, səthi varan qat hüceyrələri olmur estrogen azaldığına görə. Bu halda yerli olaraq kalpatrop təsirə malik olan estriol, ovestin tərkibi preparat istifadə etmək olar, gel şəklində istifadə olunur bu. Və hətta ovulyalar şəklində də, şamlar şəklində də istifadə etmək olar. Bu, senin kalpitin klinik əlamətlərini yaxşılaşdırır. Bəli, çox sağ olun, tamam. Aradan götürür, hə? Bəli. Bir həkim belə sual verir ki, 14 yaşlı qızda bir ilə yaxındır ki, aybaşı zamanı güclü qanaxma olur. Uzi normaldır, gemostaz normaldır. Deməli, bu qanaxmanın səbəbini araşdırmaq lazımdır. Yəni, yenə də üzvü patologiyalar araşdırılmalıdır. Ola bilər qan laxtalanma müddəti normal olsun. Qan laxtalanma müddəti livayətlə, su xarəblə hələ heç də demək deyil. Dük üsulu ilə qanaxma müddəti dəyərləndirməlidir. Bu, trombositlərin, Willebrand faktorunun funksiyasını göstərən bir şeydir. Bəlkə burada trombositeniya var. Məsələn, mənə pasient gəlir, Bernard Sulye xəstəliyi ilə
Glansman xəstəliyinə, bunlar trombositlərin xəstəlikləridir. Bunları adi üsulla təyin etmək mümkün deyil. Adi bir Duke üsulla qanaxma müddəti ilə bunu təyin etmək olar. Qulaqdan qan götürürlər, belə deşirlər və belə safetlə silirlər və o qanaxma müddətini təyin edirlər. Bu damar trombositlər, qan laxtalanmasının damar trombositlər sahəsini göstərir. Apoteziyə. Qaraciyərdən gələn 4 faktora görə daxil laxtalamanı qiymətləndirməyə imkan verir. Yəni orada göstəricilər var. Onların hamısı bir yerdə kombinasiya şəkildə dəyərləndirilməlidir. Bəzən angehemofiliya deyirlər, 7-ci və 8-ci faktorun çalışmaması. Onu bir mütləq surətdə Respublika xəstəxanasında bu Mir Qasımov adına Respublika xəstəxanası var. Onun 2-ci şöbəsi var, hematologiya şöbəsi. Bütün respublika şəxsən qan faktorlarının yoxlanışını ora göndərir. Mən hətta bir ara trombositlərin aqreqata fəaliyyətini də yoxlamaq üçün ora göndərirdim. Müxtəlif testlər qoyulurdu. Ristamisin testi, aspirin testləri belə testlər qoyulurdu. Trombositlərin aqreqasyon xüsusiyyətləri öyrənilirdi. Çünki mən laxtalanma sistemindən çox məşğul olanda bu antiaqreqatlar, antikoagulantlar hətta olub mən böyük dozum təyin etmişəm. Bu dozaları təyin etmək üçün mən faktorları bilməliyəm. Çünki bu faktor Allah göstərməsin, birdən elə bir preparat yazaram, qadaxmanı dayandıra bilmərəm. Hal-hazırda mənim Bernard Sulye ilə xəstəm var ki, lap əvvəldən hamiləlik ay başı vaxtından belə onun qanaxmaları olur. Hətta plazma köçürülür, ona trombositlər kütlə köçürülür və s. Trombositlərin miqdarına fikir vermək lazım. Yəni, bir dənə laxtalanma müddəti hələ heç nə demək deyil. Bunlar yoxlanılmalıdır, əgər orada bir problem yoxsa. Bizim preparatları da təyin etmək olar. Fasiləsiz rejimdə tramil, hormel, ovarium kompozitum məsələn təyin etmək olar. Amma mütləq surətdə hormonal fon dəyərləndirilməlidir, qan laxtalanma sisteminə ciddi nəzarət edilməlidir. Çox sağ olun. 51-52 yaşda aybaşı kəsilibsə və bir il yarım ərzində aybaşı olmadığı halda həmən preparatlar və avarium, qalmil, serebrum istifadəsi aybaşını bərpa edə bilər və nə kimi vəziyyətə, əgər buyurun, sualınızı tam deyin. Və nə kimi fəsadlar var və yaxud yoxdur və neçə müddət istifadə oluna bilər? Bizim preparatlar hormonal preparatlar deyil, hormon tənzimləyici preparatlardır. Bunların demək olar ki, əlavə təsirləri yoxdur, uzun müddət təyin edilə bilər. Bu, mütləq sürətdə 51-52 yaşında qadın, menopauzaya girən qadın xüsusən yüksək risk qrupasına aiddirsə, yəni əvvəllər yumurta fəllərinə görə, xoş xəstəli, istərsə bəd xəstəli işlərinə görə əməliyyat olunan qadınlar, irsi meyilli olan qadınlar, gec menopauzaya girən qadınlar, gec menarxiya, yəni ilk menstruasiya gec olan və yaxud da tez olan qadınlar, doğmamış qadınlar, bunlar yüksək risk qrupasına aid olan qadınlardır. Bu qadınlar piylənməsi olan qadınlar, visceral piylənməsi, insulin dirənci yüksək olan qadınlar, bunlar risk qrupasında olan qadınlar da bu qadınlar ildə 2 dəfə ginekoloji müayinədən keçməlidirlər. Postmenopauza dövründə qadının menstruasiyası olmaq nəyə lazımdır? Əgər klimakterik sindromun əlamətləri yoxdursa, sadəcə onu müşahidə aparırsan, 6 aydan bir nəzarət edirsən, mən bir ifadə var, hiss olsa deyəcəm bunu, yatmış iti qıcıqlandırmaq lazım deyil, yatıb da. Yəni, o təzdən aybaşı çağırmaq, bu reproduktiv potensialını təzdən bərpa etmək, hər yaşın özünün gözəlliyi var. Məsələn, mən şəxsən təbii qocalmadan daha çox üstünü tutaram. Yəni, düzdür, bizim preparatlar kömək edir, amma heç nəyə estetik etmir də. Yəni, dartıb uzatmaq, gözü böyütmək, nə bu təbii, yəni, hər şeyi yerində edir. Məsələn, şəxsən mənim 53 yaşım var, kim mənə baxır, deyir, 53 yaşım yoxdur. Mən öz preparatlarımdan ildə bir dəfə mi, Səbrə xanım danlayanda ildə 2 dəfə mi, o da Səbrə xanım danlayıb çağıranda, ildə 2 dəfə kimi güclə kosmetoloq otağını salır, bir iki dəyinə vurur. Şəxsən, o mənim üzümün tərarətini sağlar. Bir də irsiyyət əlbəttə rol oynayır. Amma deyir ki, sənə üzün 53 yaşında qadın üzü deyil. Yəni, bu müstəq deyil, estetik, nəsə bir qeyd edir. Mənim üzümdə botoks yoxdur. Yəni, mən öz preparatlarımdan istifadə edirəm, öz preparatlarımızı vururuq. Botoks effektini verir, çox yaxşı da effekt verir. Yəni, kollagen, elastik sintezini yaxşılaşdırır. Qidalanmamıza da fikir verin. Kollagen tərkibli qidalar qəbul edin. Mütləq deyil ki, gedib kollagen alasın. Allahdan Azərbaycan boldu heyvanat aləmindən. Heyvanlar Allaha şükür ki, bizdə mal qara nə qədər? Dırnaq alın, pişirin, xaş alın, pişirin, yiyin də. Yəni, bu sizin kollagenizi artıracaq. Yəni, daha təbii şeylərə üz tutmaq lazım. Mütləq deyil, olmayan şeyi, Allahdan yox olacaq şeyi,
Yəni təzədən bərpa etmək bu da nədir düzdür? Düz deyim, mənim pasientlərim var 53 yaşından olmaq istəyir, 57 yaşından olmaq istəyir. Valla mənim pasientlərim var 57 yaşından olub, mən utanıram onları reklam etməyə. Düzdür, çox həkimlər televizorda orada burada reklam edir. Mənim pasientlərim şəxsən mən özüm utanıram. Çünki 57 yaşlı ana olmaq özü bir bədbaxtçılıqdır. Bunun uşağı nə vaxt bunu görəcək? Böyüyüb nə vaxt bunun nə bilim məktəbə aparmağını, nə bilim xoş günlərini görəcək. Uşaq böyüyüb puxtələşəndə ana olacaq. Yani ona göre her yaşın özünün güzelliği var. 53 yaşında kadın aybaşını bərpa etmek lazım değil. Sadece olarak klimakterik sindromun alametlerini, osteoporoz alametlerini, serebral patologiyaları, damar tonusunun o vegetatif damar alametlerini aradan götürmek lazım. Yani bunu aybaşını bir bərpa etsen onun altından sonradan onkoloji çıkacak. Bizim preparatlar onkoloji yaratmıyor. Bizim preparatları tam təmimi deyirəm, rahatlıkla təyin edə bilərsiniz. Çox sağ olun, Natəvan xanım. Natəvan xanım, Göyçaydan sizə təşəkkür bildirirlər. Bir de sizi görmək istəyirlər orada. Gedərəm inşallah. Səbrə xanım görə bir təşkil etsin, bir jest eləsin, aparsınız inşallah. İnşallah. Natəvan xanım. Mən çox təşəkkür edirəm Biyalurtalı Təbabət kollektivinə. Həqiqətən bir elm sahəsində də bir cəhd edib yüksəliş eləməyə çalışırlar. Hal-hazırda bir akademiya yaradılıb. O akademiyanın əzində bizim bioloji təbabət artıq funksional fəaliyyətə başlayıbdır. Yəni yeni-yeni elmi tədqiqat işləri aparılacaq və bizim bu həkimlər ki sual verirlər ki, bu sübut olunacaq mı? Bəli. Bunlar yaxın vaxtlarda sübut olmuş təbabətdə də öz əksini tapacaq. Çünki bunlar artıq farmakologiyada da böyük əhəmiyyət verirlər. Daha zərərsiz, ziyan vurmadan müalicə üsullarını tətbiq etmək birinci yerdə duracaq. Artık bu kimikatlardan, kimyəvi dərmanlardan yavaş yavaş yaxa qurtarılacaq. İnşallah. İnşallah. Tamam xanım, həkimlər sizin nömrənizi istəyirlər. Ancaq yazdı var ucu çata. İstəyirsiniz siz bir də səslən. Siz yazın. 050 bu siz yazsın Elxan. Xoş. 050-331-3116 bu bir nömrəndir. Köməkçi nömrəsi birdən ola bilər. Mən belə mühazirədə olam götürmürəm. 070-736-03-34. Çox sağ olun, Natəvan xanım, çox sağ olun. Mən sizə təşəkkür edirəm. Suallar varsa yenə cavab verirəm. Var. Progesteron çatmamazlığı, yuxusuzluq törədən amillərdən doğrudur mu belə bir fikir? Ki progesteron yuxusuzluq törətmək, bilirsiniz nətərdir, biraz o disfunksiya olan yerdə bir dolayısı yolla menstrual sikli pozulmaqla qadınların sinir sisteminə təsir göstərmək dolayısı yola təsir edir. Amma sırf birbaşa səbəbidir deyə bilmərik. Bir həkim istəyir ki, siz klimaksda istilik basmanın patogenetik mexanizmi izah edə bilərsiniz. Soruşur. Ümumiyyətlə, nəinki klimaksda, yəni yaşla əlaqədar olan bu menstrual siklin ki dayanması ilə əlaqədar olan klimakterik dövrdə yaşla əlaqədar proseslərlə deyil, həm də medikamentoz menopauzaya salanda da bizdə belə bir klinik alamətlər yaranır. Cərrahi menopauzaya salanda da, yəni yatrogen səbəblərdən də menopauza yarana bilər. Yəni məsələn yumurtalığı total ovarektomi pasientlərdə, məsələn artımlarla bir yerdə supravaginal və yaxud da amputasiya olunmuş və yaxud da ekstirpasiya olunmuş qadınlarda da bu klinik əlamətlər yaşana bilər. Ümumiyyətlə, bu klinik əlamətlərin yaşanması sırf steroid hormonların mərkəzi sinir sisteminə olan təsirlə bağlıdır, yəni estrogenlərin. Klimaks yaşanmış qadınlarda follikulyar rezerv azalır. Təbii klimaksdan söhbət gedir. Follikulyar rezerv 10.000-ə qədər primordial follikulundan da hətta klimaksa girmək mümkündür. Bunun göstəricilərdən biri FSH-ın qalxması, estradiolun azalması. Hətta mən deyərdim ki, bəzən olur qadın klimaksa girən ərəfədə estradiol çox azalmır qanda, amma əsas göstərici FSH olur. FSH-ın az miqdarda belə qalxması bizə nəsə deyir. Bəli. Yumurtalıqlarda antimiller hormonu səviyyəsi, yumurtalığın funksional göstəricisi olan antimiller hormonu səviyyəsi 0.4-ün altına düşür. Bu da əsas göstəricilərdən biridir. Hətta bəzi ədəbiyyatlarda antimiller hormonun səviyyəsinə əsasən biz təxminən deyə bilərik ki, qadın təxminən 2 yaşında klimaksa girə bilər. Əsas klinik əlamət, düzdür, bizim həkimlərin tez kitabı
kitablarında yazır ki, isti basmanın əsas səbəbi LH-dır. Bəzi kitablarda belə gedir. Amma əsas səbəbi estradiolun azalmasıdır. Yəni təbii estrogenin, estradiolun azalmasıdır. Sən demə mərkəzi sinir sistemində, hipotalamusda, hipofizdə estrogen reseptorları vardır. Bu estrogenlər azalanda artıq o reseptorların cavab reaksiyası olur estrogenlərə və hipotalam hipofizar sistemin estradiola həssaslığı azalır. Bu baxımdan FSH və LH-ın səviyyəsi qalxır. Həssaslıq azaldığına görə FSH və LH-ın səviyyəsi artır və hiperqanadotrop vəziyyət yaranır. Bu fizioloji hiperqanadotrop vəziyyətdir. Var patoloji, yəni vaxtdan qabaq klimakslarda da ola bilər, yumurtalıqları olmayan qadınlarda, agineziyası olan qadınlarda da ola bilər. Amma bu ki estrogen azalır, nə əlamətlər yaranır? Birincisi psixoemosional əlamətlər, depressiya, aqressiya. İkincisi vazomotor əlamətlər, vegetativ damar əlamətləri, məsələn baş gecələmə, arterial təzyiqin labil olması, isti basma. Bu vegetativ damar əlamətlərdir. Ən çox simpatik adrenal sistem oyanır da orada. Ona görə qadının başına, boynuna qızarma, isti basma, tərləmə, bir də gözə üşüdür. Bu belə bir əlamətlər yaranır. Bu əlamətlər vegetativ damar əlamətlərdir. Üçüncü əlamətlər neyroendokrin əlamətlərdir. Yəni şəki artıqlığı, insulin rezistentlik bəzi qadınlarda dislipidemiya yaraması, bu da neyromübadilə əlamətlərinə aiddir. Sonrakı əlamətlər urogenital simptomların yaranması, sənin məsələn cinsiyyət yollarının divarında da estrogen reseptorları vardır. Estrogenlər azalanda o uşaqlı yolunun selülit şüşəsi nazilir və o deyirdimə gələcəkdə selülit kalpit, dispareuniyə, ağrı cinsiyyət əlaqənin olması, testisidiyə getmək, sist dalgiyasitik hissəsində ağrı, sidiyin elə bir tam boşalmaması kimi hissiyatlar yaranmış olur. Bu təxminən klimaksın 3-cü 4-cü ilində yaranır, yəni postklimakterik dövrün 3-cü 4-cü. Daha gec dövrlər damar, ürək damar patologiyaları və sümük kütləsinin azalması yaranır. Bu biraz ağıl dövrə doğru getdikcə olur. Ürək damar patologiyaları klimaks deməli cavan qadınlarda kişilərə nisbətən məsələn tutaq ki 20 dəfə az infarkt keçirirlərsə yaşa dolduqca bunlar bir-birə nisbətində yaranır. Bu da təbii estrogenlərin nə qədər damar qoruyucu effektini göstərir. Təbii estrogenlərin damar qoruyucu effekti var. Dislipidemiyanı aradan götürücü effekti var. Amma sintetik var, kokların tərkibində etinil estradiol, bax onların tromboz riski yüksəkdir. Çox sağ olun. Bu da onun patogenezi. Tamam xanım, növbəti sual belədir. 60 yaşlı qadın 20 ildir ki menopauza dövründədir. Vaginal quruluqdan şikayət edir. Nə məsləhət edərdiniz? Vaginal quruluqdan şikayət edən qadınlarda bir də biz mütləq uşaqlı boyundan pap yaxma götürəcəyik, süd vəzinin vəziyyəti, laxtalanma, qaraciyər funksiyası nəzarətdən nəzarət alınır. Bizim ovarium hormon preparatlarını təyin edə bilərik. Vaginal olaraq estrofem şamını da təyin edə bilərik. Bir həkim soruşur. Estrofem yox, estriol. Ovestin. Ovestin tərkib nə var hal-hazırda? Estriol tərkibli, məsələn, düzü Azərbaycanda uju olar azalıbdır. Gələb biz mən gətirirəm Türkiyədən, İrandan, əvvəl İran açıq olanda İrandan gətirdim, amma Türkiyədən gətirirəm çox vaxt. Bir də Rusiyadan gətirirdim. Rusiyada da biraz problem olduğuna görə əsas Türkiyədən gətirirlər. Əslində o dərmanlara bizim tələbat çoxdur deyənə. Bəzi farmakoloji şirkətlərə biz müraciət etməliyik ki, məsələn, mən şəxsən bir neçə preparatımız vardı ki, çox azalmışdı. Preparatlarım bizə çox ehtiyacımız var idi. Məsələn, mən bir çox şirkətlər ki, müraciət edirdim, mən onlara dedim ki, siz bu molekula gətirin. Bu molekula çox vacib bir molekular. Bəzən o molekulanın gətirilməsinə nail olurdu. Bəli. Natana xanım, bir də belə sual gəldi. Xriyanik qanadoterapin satışda yoxdur. Hamiləlikdə 16 həftəsinə qədər onu nə preparat əvəz edə bilər? Gəlin belə deyək, xarenik qanadotropinlə hamiləliyi qoruyub saxlamağa çalışmayaq. Çünki xarenik qanadotropin zülal tərkibli maddədir, ona qarşı anti-HG əmələ gəlir. Çox uzun müddət və əsaslı təyin etdikdən, əsassız təyin etdikdə üzr istəyirəm. Hətta bəzi ədəbiyyat mənbələrində var ki, menopauzal və yaxud da xarenik qanadotropinin uzun müddət 3 siklda hətta belə əsassız istifadə etdikdə onlara qarşı anti-HG əmələ gəlir və sonradan tropoblastın invaziyasında problem yaranır.
Şəxsən mən o praktikanı, mən o ovulyasiyanın triggeri kimi istifadə edirəm. Məsələn 10 min doza, 5 min doza, məsəl üçün ovulyasiyanı əldə etmək məqsədi ilə çox vaxt Ovitril tərkibli preparatdan, çünki o rekombinantdır, 2 saatdan sonra təsir effektini itirir. Və adi xorionik qanotropinlər uzun müddət qanda qaldığına görə o bəzən hiperstimulyasiya effektini saxlamış olur. O ki, sarı cismi saxlamaq məqsədi ilə ki, köhnə kitablarda verirlər, ovulyasiyadan 2 gün sonra xorionik qanotropin 1000-1500 doza təyin edirlər. Onu mən öz praktikamda istifadə etmirəm. Bunları gestagenlər əvəz edir. Progesteronlar, hansı ki hal-hazırda istehsal olunan progesteronlar, mikroenerji olmuş progesteronlar, titragesteron, bunlar bizim dölü qoruyub saxlamaq effektinə malikdirlər. Məsələn, mən öz praktikamda sarı cismi qoruyub saxlamaq üçün xorionik qanotropin istifadə etmirəm. Çünki belə pasiyentlərdə sonradan mən təkrar-təkrar düşüklər görürdüm. Ona görə ədəbiyyatlarda, məsələn, Kürüşenkovun Hemastaz İberiyeminiz kitabı var. İlk hemastaza aid olan kitabda. O kitabda da vurgulanır ki, anti-HG, anti-HG çıxı, yəni artıq bu ciftin özünün hormonuna qarşı əks cisim yaranır və bu da ciftin normal invaziyasını qarşılığına alıb düşüklərlə, təkrar düşüklərlə nəticələnir. Yəni, mən belə düşünürəm, mən zülal preparatı, hətta hipogonadotrop hipogonadizmdə belə, yəni mərkəzi mənşəli hipogonadizm, hansı ki, HVF-saşın azalması ilə müşahidə olunur, mən onların belə müalicəsini, çünki ədəbiyyat mənbələri yazır, periferik endokrin vəzim öz preparatını istifadə edirəm. Çox sağ olun, Natan xanım. Natan xanım, belə sual, növbəti sual gəlib. Yumurtalıqlarda drilling əməliyyat ziyanlıdır, ya yox da, yəni sualdır. Və onların qarşının alınması. Son illər drilling o qədər də ənənəvi bir üsul kimi geniş istifadə olunmur. Çünki drilling zamanı ki, koagulyasiya olunur yumurtalıqlar, onların rezerv imkanları azalır və onsuz da yumurtalığın rezervi az olan bir müddətdə drillingin aparılması isə mövcud patologiyanı daha da dərinləşdirir. Antimülleri aşağı olan bir pasiyentə drilling aparmaq nə qədər doğrudur, özünüz fikirləşin. Yəni, o yumurtanın rezervini daha da azaldır. 1-2-3 drilling əgər göstəriş olsa, ağlı gişə çox qalın olsa, nəsə problem olsa, ovulyasiya problemləri, 2-3 drillingin aparması, bəzi 1-2 yerdən, məsələn, deşik aparması, drilling aparması lazım gəldikdə edilir. Amma belə çalışırlar ki, çox drilling etməsinlər. Aha, çox sağ olun. Bir həkim yazır hamiləyəm 7 aylıq. Çoxlu kondilomalar əmələ gəlib. Nə edə bilərəm? Hamiləyə zamanı papiloma virus infeksiyası yoxlansın orada. Hətta biz uşaqlı boynuna belə baxış keçirə bilərik. Çünki o deməli uşaqlı boynunda özünüz üzə bilirsiniz ki, kondilomaları nə yaradır papiloma virus infeksiyası? Uşaqlı boynunda sonradan problem yaranmasın. Deyəm, uşaqlı boynuna da baxış keçirmək olar. Hamiləlik zamanı xüsusən 2-ci trimestrin sonu, 3-cü trimestrdə kortizol səviyyəsi artdığına görə, immun depresiv vəziyyət yarandığına görə fizioloji. O kondilomanın sayı arta bilər. Hətta lazım gəldikdə uqlikisl lazer deyirik, yəni karbon oksidli lazerlə o kondilomalar yandırılmalıdır, çünki o yayılacaq. Və biraz immun modulator, bizim immun modulasiyacı preparatlardan təyin etmək olar, tam əminliklə təyin etmək olar. Heç olmasa o kondilomanın sayı artmasın, uşaqlıq yolunu doldurmasın. Yəni, çox yayılmış olanda sonra onun qarşısını almaq mümkün olmur. Başa düşdüm. Bu baxımdan bizim Engistol preparatımız çox gözəl bir effekt verir. Təyin etmək olar. Çox sağ olun. Növbəti sual. Döşdə kistalar var. Hamilə qalmağa olar. Döşdə kistaları bir mamolog baxsa, onun içərisində hemoragikdir. Yanında kalsinatlar var, mikrokalsinat var mı, yox mu, bunlar baxılsın, onlar rəy versin ondan sonra. Məsələn, mən bir pasiyent müraciət edəmişdi, ikincili sonsuzluqla, mən süd vəzisinə baxdım, heç özün də xəbər yox idi ki, süd vəzisində belə bir törəmə var. Dedim, birinci o müalicə olunmalıdır, mammoloqa göndərdim, şükür altından xoş xəstəli bir şey çıxdı. Və sonra mən hamiləliklə məşğul oldum, çünki hamiləlik provokatordur, gözəl qızsa Fatma qızın bir dol görüm hünərini. Nə problemlərim var, hamiləlik onu provokasiya edəcək. Ona görə birinci döş məsələsi həll olmalıdır, mammoloq rəy verməlidir. Ondan sonra biz hamiləliklə məşğul olarıq.
Belə bir sual gəldi. Qadında 7 ildir gilədən yaşıntı ifrazat gəlir. Müayinələrdən keçib, duktoqrafiya, mamografiya və s. patologiya aşkarlanmayıb. Nədən o ola bilər? Mastopatiya da o. Mastopatiya, fibroz kistoz mastopatiya da döşdən yaşımtıl və yaxud da belə sulu siroz ifrazat gələ bilər. Amma yaşıl olması o məsələn müəyyən qədər qan qarışmasının, gemosiderin qan qarışmasını göstərir. Axar daxili papilloma duktoqrafiya olunubsa orada istisna olunmalı idi. Duktoqrafiyanı bir professional bir həkimin icra etməsi tövsiyə edərdim. Bir də ki, süd vəzinin Çok giləsindən gələn materialın histoloji müayinəsi aparılsın. Çok sağ olun. Natavan Hanım, ve ahirinci sual, kroniki palpitlerde mikrobiotanı bərpa etmək üçün şamlar var. Bəli, şamlar var. Tərkibində laktobasillər olan şamlarımız var. Tərkibində bitkisəl deməli və laktat deməli süd turşusunu artıran yəni süd turşusu tərkibli şamlarımız var. Sonra şamlar mütləq deyil bioloji təbabətdən olsun. Yəni şamlarımız var. Amma mikrobiotanı bərpa etmək üçün bizim gözəl sanum deməli sanum preparatlarımız var və mikrobioloji müalicəmiz var. Bunları sxemlə təyin edə bilərik. Yəni müəyyən bir ardıcıllıq var o skemdən. Onu bizim kurslarda Fikriye Hanım çok güzel okuyor. Bunu mikrobiyotada bağırsak mikroflorasının bərpası için Arzu Hanım çok güzel okuyor. Mesela onun muhazirelerini, onların muhazirelerinde bunlara dikkatle kulağı asarsınız. Tamam han, bir həkim yazır ki, Nigersan'ı uşağın zihil müalicə istifadə olar və necə? Ancaq Bəli, bəli, zihildə istifadə etmək olar, bəli. Hansı yaşdan Tamam. soruşur? Bu yani size ait değil. Uşa Mən verirken. uşaq, onu pediatrlara daha yaxşı olar. Adam, mesela Yani. bizde böyük doz var. Onlarda üçte bir yarı dozularda Ben. istifade edilir. Ahirinci sual indi geldi. Ben göre bakılcı olmayacak. Yok yok, ahirinci siz de yoruldunuz. Hamile hanım 3 semestrede 2 aydır burun tutulması ve kulak batması bilmir. Ne edebilirler həkim? Adresim var. Tabletkadan günde 3 defa burun tutulması. Yani alerjik limiti var. Ve kompozitum. Çok yaşayan bir parça. Demek ki siroz. Yevstah yoxsa siroz iltihabı prosesi de çok unikal təsir xüsusiyyətinə malikdir. Bir de adresin 2 tabletka 3 defa 10 gün. Sonra da 1 tabletka 3 defa uzun müddet. Mesela benim alerjik limiti olan pasiyentlerimi, hamilelerimi bundan idare etmişim. Sağ olsun bizim Tamam Gülnar Hanım, bizim baş həkimlə han. məsləhətləşdim. O da ki tövsiyələrdi. Məsələn, mən də təyin edim. Biz nədir? Bir komandayıq. Şəxsən mən özüm bu sahə mütəxəssisi olsam da, mənə çox pasientlər müraciət etsə də, bəzən mənim dosta yardıma ihtiyacım olur. Yəni bu ayrı deyil. Bizim Elbette komandamız həmişə necə də məsələn o pasient həkimlər ki təzə başlayacaqlar, onlar bizə də müraciət edəndə biz onlara sevə sevə cavab verməliyik. Biz də məsələn öz dostlarımıza müraciət edirik. Onlar da bizə hər öz sahəsi. Allergiyanı daha yaxşı bilən mütəxəssisimiz var. Mədə bağırsaq üzrə Arzu xanım kimi mütəxəssisimiz var. Bunlara müraciət edirik. Onlar da bizə dəstək olurlar. Çox sağ olsunlar. Və belə bizim komandamız çok güzel uğurlu hamilelerin başa çatmasına bize kömək edir. Mesela bu yakınlarda ben deyirəm çok Səbrə xanım da atmışam o videonu. Çok böyle gurur duyucu bir şeydi ki mesela bir ana Cəlilabadda müraciət edib. Bu ananın 5 aylık uşağı, 25 həftəlik uşağı 21 həftədə inkişafdan qalmışdı. Uşağın da daxilində böyük əzələ var, kəsmə var idi. Mənə müraciət edəndə belə idi. Sonra bətn daxili ölüm baş verdi. Biz Afgen klinikasında, Afgen laboratoriyasında Səbrə xanım da təşkil edib. Biz bu uşağı karyotip muayenələdik. Karyotip tam normal geldi. İkinci hamiləliyi yapardık. İkinci hamiləlikdə ikili tarama, dörtlü tarama problem oldu. Valideyn imtina elədi. Biz ara kəsməyi götürəndən sonra imtina elədi ki, mən taramadan sonra amniyosinteze getmirəm. Başa saldım, yenə mümkün olmadı. Uşaq xarici görünüşçə normal olsa da
Deməli, egzon səviyyəsində problemi, kare tipi də normal, Bəli. egzon səviyyədə problemi olan bir uşaq çıxdı. Hansı ki, sinir zədələnməsində müşahidə olunan bir problemdir. Yəni, gen səviyyəsində, xromosom səviyyəsində, gen səviyyəsində. Daha üçüncü hamiləyi idarə edəndə biz İlahi xanımla müraciət elədik. Sağ olsunlar, bu komanda. Bak, görsün, komanda işi deyirəm. Bizim işimiz hamısı komanda işidir. Onlar bizə böyük bir dəstək oldular. Yolunu, məsələn, necə aparmaq lazım, necə özüm Evet. genetikanı çox yaxşı bilsəm də yenə də dostlarımıza, bizim bu sahənin daha dərin mütəxəssislərinə müraciət edik. Biz bu hamiləyi uğurla başa çatdırdıq. 38-ci həftəsində saf sağlam övladın dünyaya gəlməsinə səbəbkar olduq. Bizim bu komanda işi buna səbəbkar oldu. Və mən bundan qürur duyuram. Yəni bu kimdənsə söz soruşmaq, kimdənsə nəsə öyrənmək bu ayıb deyil, əksinə bizim işimizin daha yaxşı gedişinə kömək edir. Çok sağ olun Tavan Görünmeyen Hanım. Allah'ım. Çok sağ Sağ olun. kurtar. Lektiyamıza göre hamı size teşekkür bildirir. Razısın, çok sağ Tamam, bir həkim hansı ki dedi ki, qulağı tutuğu hastanın adresini deyir, eşitdim. Ancak ikinci preparatı eşitmedim. Siz euforbin. Adresim bir de Euphorbium Compositum. Spey, bunun için spey. Euforbin kompozit. Bəli, bəli, Tamam hanım, bəli. çok sağ olun size. Çok həqiqətən Sağ maraqlı lektör olun. oldu. Hamı size teşekkür bildirir. Sağ olsunlar. Çok sağ olun. İnşallah bir dəfədən bir maraqlı mühazirə oxuyarıq Allah'ın izniyle. İnşallah, İnşallah. inşallah. Gördük sizi ancak çok sağ olun. Sağ olun. Sağ olun, teşekkür ederim. Sağ olun, sağ olun, Çok sağ sağ olun, sağ olun. olun.